Teşekkürler Türkan, hoş gelmişsin əzizim. Hoş Sabahın geldin. Xeyirli uğurlu olsun, xeyir. Əyləş. Sabahınız xeyir olsun əziz və dəyərli tamaşaçılar. Bəli, bugün də biz yüksək əhval ruhiyyə ilə efirimizə başladıq. Qonağımız Türkan, hey Dari, bəli. deməli Türkan, yəqin tamaşaçılara da məlumdur ki, Türkan yeni ailə qurub. Təbrik edirəm Türkan bu münasibətlə. Allah sizi xoşbəxt eləsin. Çox sağ olun. Dahin yoxdur. Niyə yoxdur? Açıqlamasını indi Türkan özü verəcək ki, bu yeni bəy, təzə bəy belə deyək də, təzə bəy hara getdi? belə deyim, İzo, bütün toyda da qeyd etmişdim, yəni TV kanalları çəkəndə. Dedim ki, ilk başda, belə deyim, bizim ətrafımız kimlərdir? Digər müğənnilər, sənət yoldaşlarımız və təbii ki TV işçiləri. Bütün TV-lərdə çalışan qızlara inşallah qismət, subay qızlara. Amin, amin inşallah. Xeyirli bir yerdən. Dahinin harda olmağına qalsa, hal-hazırda yəni evdədir, sadəcə özünü yaxşı hiss eləmədiyi üçün dedi ki, get mənsiz oxu. Hə, onun o hissələrini mən oxuyurdum da, görürdün. Duet oxuyurduq artıq burada. Bəli, heç olmasa, yəni mən olmasaydım bir xanım ifaçı yandı, ya kimsə də məsələn xanım aparacaq, amma belə deyim, hər şey yaxşıdır şükür Allah, sadəcə özünü yaxşı hiss eləmir. Ola bilsin, bilirsiniz, bu toyun stresi falan hələ də özümüzə gələ bilməmişik, amma qadın güclüdür, qadın tez özünə gəlir. Görürsünüz, burada da qadın öz gücünü göstərdi də, görürsünüz də. Bəli, biraz ona çətindir, yəqin o streslərdən sonra o... Hələ ki dincəlir yəni belə deyək. Toyun abu havasından çıxmayıb yəqin ki, hə, həm də biraz xəstələnmişsə yəqin soyuqlarla əlaqədar da. Allah kömək olsun. Tez sağal, gəl bizim efirə. Dahin gözləyirik. Bugün ikilikdə sizi gözləyirdi. Cütlük olaraq təqdim etmək istəyirdim, amma çox təəssüf. Bir də Türkan, xatırlayırsansa bizim verilişdə, mənim verilişimdə yayda ilk dəfə sən qonaq olanda paytaxtdan kənar verilişində. Bəli. Mingəçevirdə. Orada mən sizi cütlüyü kimi təqdim etdim, amma heç nədən xəbərim yox idi, inan Allaha. Yəni, elə bil nədənsə intuisiyam deyir ki, bunlar gələcəkdə mütləq evlənəcəklər, amma siz sadəcə dost kimi, duet ortağı kimi gəlmişdiniz. Bizi bir-birimizə çox yaraşdırdılar. O qədər, yəni hamı dedi ki, bunlar bir-birinə yaraşırlar, bunlar... Və biz həqiqətən də düşünməyə başladıq ki, biz bütün günü bir yerdə, səhərimiz bir yerdə açılır, axşamımız bir yerdədir, işimiz bərabərdir. Hər bir şey bütün günü 24 saat demək olar. 24 saatin belə deyim 10 saatini biz görüşmürdük. Digər bütün saatları yanımızdaydıq bir-birimizin. Ondan sonra həqiqətən də belə düşünməyə başladıq və təbii ki hisslər yarandı. Artıq Dahin də bunu deyir ki, Dari, yəni mənim çünki Dari mənim doğmamdır. Mən də həmçinin Dahin mənim doğmamdır. Və nə xoş bizə ki, yəni sənətdə də bərabərik. Düzdür, bəzən olur belə anlar, gəlirəm inşallah. Bu heç, bu hər vailədə olan, xəstələyim gəlməyib də, inşallah növbət dəfə mütləq birlikdə sizi gözləyirik. Danışacaq hələ bu haqda Türkan, amma növbəti qonağımız var. İstəyirəm bəli dəvət edim. Peşəkar aktrisamız, gözəl xanım, doğrudan da çox gözəldir, səmimidir. Görən kimi onun o pozitivliyini aldım, bəli. Gözəl peşəkar aktrisa, aparıcı həm də, bəli, həm də həmkar olub. Aparıcı aktrisa, Xuraman Nicat buyursun. Gəl, gəl əzizim, xoş gəlmişsən. Salam, sabahın xeyirli uğurlu olsun. Sizinlə sabahınız xeyirli uğurlu olsun, xoş gördük sizi. Ay, var ol əzizim, buyur əyləş. Salamlayıram, xoş gördük. Gözəl xanımımızı da, bayramınız da mübarək olsun. Yəni, bütün xanımlarımızın bayramı mübarək olsun. Bayramımız mübarək, Novruzdur, Novruz ərəfəsindəyik. Necə qeyd etdiniz, elə yaxşı yerinə düşdü, hə? Türkan, Xuraman bayramı. Novruz. Bayramında belə deyim sizə, planlarımız vardı ki, xarici ölkələrdə yaşayan azərbaycanlılar üçün konsertə qoşulmalıydıq. Amma o alınmadı, təəssüflər olsun ki, çox istəyirdim o alınsın. Ona görə də elə Bakıda ailəmizlə bərabər və təbii ki işdə. İşdə, şov proqramlarda. Bəli, biz birləşdiririk həm restoranda, yəni çıxışlarımız olur, həm eyni zamanda evdə. Bütün bayramlarımız belə, sanki heç yerə qeyd edə bilmirik, heç yerə çıxa da bilmirik. Xuraman, sən necə qeyd etdin? Şükür, yaxşı gedir. Təbii ki, Novruz bayramı bizim xalqımızın milli bayramıdır və hər zaman böyük abu-havada hazırlaşırıq. Amma bilmirəm, siz də bunu hiss eləmişsiniz. Son vaxtlar o abu-hava yoxdur. Niyə? Onu bilmirəm. Düzdür, bizdə davamlı iş gücdə oluruq, başımız qarışıq olur, amma evə də gəlsin, görsən, evdə də o abu-hava yoxdur. Çünki, üzr istəyirəm, sözümüzü kəstimsə, ola bilsin ki, biz uşaq olanda necə idik? Gəlirdik, qapı döyürdük, papaq atırdıq. İndi bir dənə podyezdə daxil olmaq üçün 50 dənə belə damafon kodu yığmalısan. Bu yazıq uşaqlar neynəsin, heç kim gedib papaq ata bilmir. Eyni zamanda öz başımıza gələn bir şeyi danışım sizə ki,
Biz de evde telefonun sesi gelende veya hutu kapının rengi gelende biz anamla birbirimize bakırdık ki kim olabilir, kim olabilir? Artık heyecanlanırız. Artık zamanı ele bir dövre gelip çıxıbdır ki kimse kiminse evine haber etmeden gelebilmez. Artık önceden zeng vururuz ki falan kes biz size gelirik, müsaitsiniz mi? Ona göre her kapı döylende heyecan hissi keçirdirdi. Eyni zamanda kameradan bakırdık kim de orada uşağı görürük papağının. Artık bu şeyler kalmayıbdır. Ama biz uşağı olanda... Mən indiyə kimdə görsən, gelib atıram. Təbii ki, papaq da atmışam. Hətta stəkanlarda, stəkan aparırlar, içində su tökürlər. İnanırsınız, olacaq, amma düz çıxır. Qulaq falı düzdür, bilirəm. Mən də üzü etmişdik biz. Mən bir dəfə qulaq falına çıxmışam, o da universitetə hazırlaşdığım il idi. Çıxdım, gözəl söz eşitdim və qəbul oldum. Ondan sonra heç bir falım düz çıxmadı. Yəni, qulaq falına çıxdınız. Əksini eşitdiniz deyə düz çıxmadı da, hə? Ya necə? Yox, yəni normal cümlələr eşitdim, amma düz çıxmadı. Çıxanı da oldu, çıxmayanı da oldu. Belə də. O sufal nə? Demək, Allah nəyi riza bilirsə, onu verir. Sufalı nə idi? Stəkanda sağ. Sufalı iki dənə stəkan götürsən, niyyət eləyirsən. Məsəl üçün, sağ əlimə töksə, sağ stəkana töksə, niyyətim olacaq, sola töksə, olmayacaq. Gedirsən, məsələn, Türkana deyirsən ki, Türkan, bu stəkanın birinə su dök. Deməli, niyyət tutduğuna, arzunu bilmirdin. Arzu stəkana. Su töksə deməli yerinə yetir. Nə oldu səndə yerinə yetdi? Düz tökürdülər həmişə. Arzularım maşallah həyata keçirdə. Nə istəyirsən, hə? Təbii ki, əlhəmdülillah. Papaq aratırdın. Nə Türkən deyirsən o qədə atmışam. Hə, papaqlar bir də görsün indi də qalxanda evə qonşu qapısına atıram. Belə, amma biləyəm bir şey var ki, hamımız papaq atmışıq, amma oradan çıxanları yeməmişik. Sanki bir həvəs idi ki, maraq üçün elə biləmişik. Hə, bunu toplamalıyıq, biz onları toplamalıyıq. Evdə bu şəkər buralar qalırdı artıq. Üzr istəyirəm, taxtaya dönürdülər artıq, mart ayıda keçirdi, aprelin ortası idi, evdə hələ şəkər bura qalırdı. Amma hamımız gelib qapı döyüb şəkər buraları yığırdıq ki, biz də... Hətta o papağın içindəkiləri müqayisə edirdik, hə bu qonşu daha çox verdi, bu qonşu biraz azdı, bu biraz nəsə, hə? Mənim uşaqlığım əslində rayonumuzda olub, yəni Kəlbəcər bölgəsindənəm mən. Yəni uşaqlığım orada keçib, biz ümumiyyətlə az yaşlı uşaqlar yığılırdı həyətdə. Olan az yaşlı uşaqlar kiçik bir yerdə özlərinə bayram keçirirdilər. Biz öncə gedirdik, papaq atırdıq. O papağa qoyulan bütün şirniyyatları, nə bilim, çərəzləri hamısını tuturduq. Sonra da evdən anamızdan alırdıq yemək falan, gedib yığılırdıq orada. Özümüz üçün ad günü keçirir, bayram keçirirdik. Yəni biz oradan yığdığımızı ora aparırdıq. Bir də bayramda üzük falı vardı, onu bütün qızlar bilir, yəqin ki, və qızlar... Saçın. Ha, o saç. O... Saçın bir telin götürürlər, üzük getirirlər, eləmirsən deyəsən onda. O 99,9% düzdür, həqiqətən. Düzdür? Bəli, düzdür. Ay, Türkan, düzdür. Düz... Mən deyiləmişəm ha onu. 2 il bundan öncə əməkdar artist Sevinc Əliyevam, mən sonra Nəzakət xanım aktrisa, bir də onun qızı Günel, biz Novruz bayramını keçirdirdik Sevinc xanım dildən. Elə götürdü üzüyü, başladıq, tak, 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 belə dəyir stəkana. Artıq deyirəm, o bala dayan, 30-u keçmirsən, dayanmır. Ola bilsin ki, 1-2 il fərq oldu, orada başqa bir rəqəm göstərirdi, mən də 1 il sonra oldum. Dedim, 32 göstərirdi, 33-də oldum. Deməli, onu düzdür də. Yəni, dənəməkdə fayda var. Xuramasa eləməmsən? Yox, heç vaxt eləməmsən. Ümumiyyətlə, ailəlisən? Xeyir. İnşallah. Allah xoşbəxt eləsin. Bu bayramda gərək eləyəydin də. Eləmədin axı. Yox, eləmirsən, yəni necə? Yox, eləməmişəm. Eləməmişsən. Niyə, nədəsə elə bir qorxursan, ha? Yox, mən biraz elə şeylərə takıntılı adam deyiləm. İnanmırsan, yəni? Yox. Qismət olacaqsa, qismət olacaq. Qismət isə olacaq, mən qismətə inanıram. Yəni, Allah bir insan üçün nə yazıbsa, o olacaq. Amma maraqdır da. O, təbii ki, maraqdır, adət də eləyir. Deyirəm, qulaq falına çıxmışam, amma o üzüyük neçə yaşında ərə gedəcəm söhbətini eləməmişəm. Mənim düşüncəm daha çox, nə bilim, işləmək, iş, kariyera falan bunu düşünmüşəm, ancaq bəlkə də ona görə onu eləməmişəm. Eyni zamanda çəkələkləri atırsan, əgər o üzü qapıya tərəfdirsə, gedəcəksən, əgər içəri düşdürsə, qalacaqsan evdə. Onu atmamışam, amma qızlar ata bilir. Qızlarımız hamısını bilir, maşallah. Heyf ki, Türkan evlidir, amma xurama subaydı da. Bugün efirimizdə eləyə bilərdi ya. Amma bayram deyil də, bayram günü. Biz bayram ərəfəsindəyik. Hə, bayramımız artıq Novruzu yola saldıq. Amma xuraman inşallah yox, gələn Novruza kimi ailə həyatı qur. İnşallah. Xeyirlisi nəyisi olsun. Xeyirlisi gəlim, onda danışarsan. İnşallah.
fikirlərini təbii ki. Mən istəyirəm sponsorlarımızdan danışım. Verilişimizin sponsoru Medaura Klinikasının peşəkar həkimi Dr. İlqar Alışovdur. Əziz tamaşaçılar, əgər sizin də mədə bağırsaq, ciyər, dalaq, öd, yəni bu kimi problemləriniz varsa, gedəcəyiniz ünvan Dr. İlqar olsun. İnanın, işində bir nömrədir, peşəkardır və həkimin xüsusi özəlliyi ondan ibarətdir ki, müalicələrinin 90%-ni əməliyyatsız icra edir. Bu da hər həkimə xas xüsusiyyət deyil. Təşəkkürlər Dr. İlqar və növbəti sponsorumuz Sadiqol Tədris və Psixoloji İnkişaf Mərkəzinə rəhbəri Dr. Gülnar Əzimovadır. Gözəl xanımdır, bugün o da bizimlədir. Amma biraz mən mərkəzdən danışım. Mərkəz yalnız psixoloji inkişaf olaraq fəaliyyət göstərmir, həmçinin tədris kimi də fəaliyyət göstərir ki, məktəbə qədər, məktəb dövrü 5, 7, 7, 9, 9, 11, magistratura, müəllimlərin işə qəbulu kimi hazırlıqlar da keçirilir ki, siz də həyatda uğur qazanmaq istəyirsinizsə yolunuzu Sadiqol Tədris və Psixoloji İnkişaf Mərkəzindən salın. İnanın, peşəkarlar yalnız oradadır. Təşəkkür edirəm hər iki sponsorumuza və qonağımızı dəvət edirəm. Gülnar xanım, buyurun, xoş gəlmisiniz. Ay, sabahınız xeyir. Ma, mükafatlarla gəlib bugün, maşallah. Bəli, nə gözəl, nə gözəl. Verilişimizin ayağı düşüb ha sənə. Xoş gəlmisən, buyur əyləş, ürəyim. Harda ürəyin istəyir. Nə qəşəng, mən elə bildim bizə gətirirsən, amma mən bilirəm ki, Sadiqol Tədris və Psixoloji İnkişaf Mərkəzinə məxsus mükafatdır, hə? Bəli, gətirdim, o haqda da danışım. Necəsiz? Yaxşı. Tamaşaçıları salamlayıram, qonaqlarınızı salamlayıram. Xoş gəlmisən, əzizim. Sabahın xeyir olsun. Nə mükafatı, marağımı çəkdi. Deməli, bunu özəl olaraq ona görə gətirdim ki, bu haqda danışım. Deməli, Azərbaycanda ilk dəfə keçirildi. Əlimdə tutum. Aha, Azərbaycanda ilk dəfə keçirildi. İlin ən yaxşıları. Sizdəki Sadiqol Tədris Mərkəzi də bilirik ki, ən yaxşısı, ən peşəkarıdır. Bəli, çox sağ olun, təşəkkür edirəm diqqətinizə görə. Və bu mükafata biz də layiq görüldük, heç gözləmirdim həqiqətən də. Çox təşəkkür edirəm, bizi kim bu mükafata layiq görübsə, onlara təşəkkür edirəm. Bir tədris mərkəzi olaraq, sosial psixoloji inkişaf mərkəzi olaraq bu mükafatı bizi layiq gördülər və şəxsən mənim adımı üstündə qeyd ediblər. Təşəkkür edirəm. İlin ən yaxşısı sırasında olmaq qürur vericidir. Özdə Azərbaycanda ilk dəfə qürur vericidir. Ona görə gətirdim ki, sizlə bunu paylaşım. Yəni, ona layiqsən ki, o sənə verilib. Yəni, bu Sadiqol Tədris Psixoloji İnkişaf Mərkəzinin üzvü olanı rəhbəri Gülnar xanımdır. Yəni, oradakı bütün peşəkarlar, belə deyim də, yəni layiqdirlər. Hamısı işinin peşəkarıdır. Çox sağ olun. Gülnar xanım, çox sağ ol. Gəldin, danışdın ətraflı. Biz yenə də danışacaq bu haqda, amma indi reklamlara ayrılaq. Reklamlardan sonra Türkanlan gözəl bir ifa alacaq. Və yenə də qeyd edirəm, verilişimizin sponsoru Medaura Klinikasının peşəkar həkimi Dr. İlqar Alışov və Sadiqol Tədris Psixoloji İnkişaf Mərkəzinin rəhbəri Dr. Gülnar Əzimovadır. Təşəkkürlər hər iki sponsorumuza. Reklamlar deyirəm. Kimse sana canım cicim balım demesin. Kıskanırım seni başka biri sevmesin. Ben gülerim bırak hayat sana gülmesin. Dudak benim başka kimse onu öpmesin. Seni yine bulurum, olurum yine senin olurum. Derim yüz kara delim.
sen buldun derede. Zamanla unutulur hani aklın nerede. Saatin mi bozuldu yine kaldın geçmişte. Al bir zaman bir de akıl, bu da benden sana hediye. Can bu can benim can, yapılacak tek şey aman. Unut her şeyi aman, salla dertleri aman. Nasıl olursa yeni bir gün doğacak bak görsen aman. Unut her şeyi aman, salla dertleri aman. Tatlı düşünüp her şey güzel olacak bak görsen. Güzel ifa için halımız kalktık ayağı. Geçen de oynadık. Teşekkür ederim. Siz de mertek koymadınız. Her zaman olduğu kimi indi burada. Uşaq psixologiya yoksa kadın psixologiyası ne? Mən özüm bəli, şəxsən. Sizde. Böyüklər. Hə, bir şey bilirəm, bir şey anladım artık illər hayatımda ki. Təcrübə. Təcrübəm onu göstərir ki, her zaman xanıma məhz xanım dəstək olur. Bəli. Her zaman pis bir vəziyyətində də hansısa bir qarşı cins nümayəndəsindən kömək gözləmək lazımdır. Hər zaman xanıma xanım kömək olur, hər zaman xanıma xanım dəstək olur. Bəli. İndi də mənə həmçinin gördünüz ki, duet ortağım, həyat yoldaşım. Gəldik, oynadıq, heç duet ortağımın olmadığını düzdür. Hiss etdirə bilməli onu, amma nə qədər olmasa, az da olsa, yanında. Qadın psixologiyası var da, xanımlar xanımlara daha yaxşı başa düşər. Həmrəyliyim. Çünki həmrəylikdən əlavə xanımlar hamısı eyni, məsəl üçün bir hadisəni yaşayanda, bir problemlə üzləşəndə xanımlar eyni çıxır situasiyadan, vəziyyətdən və eyni depresiyanı yaşayır, eyni vəziyyətə düşür. Amma kişilər biraz fərqli keçirdir deyənə bunu. Məsəl üçün daha çox kişilər depresiya düşür əslində. Elə bilirlər xanımlar düşür, amma kişilər daha çox düşür. Depresiya, hə? Bəli, bəli. Kişilər daha çox düşür və özü xanımlar daha tez çıxır depresiyadan. Çünki xanımlar ağlaya bilir, bölüşə bilir, paylaşa bilir. Kişilərdə biraz bu çətin olur. Ağlanmaq, kimlərsə yanında bölüşmək, paylaşmaq. Kişilər daha çətin. Kişilər tez ölür. Hər şeyi ürəklərinə salırlar. Ona görə bəli, kişilər xanımlara biraz belə momentlərdə dəstək ola bilmirlər və təbii ki, xanımlar da bəzən kişiləri anlamırlar, onların da haqqına girməyə. Biz də onları onlar kimi anlaya bilmirik. Baba Türkan qeyd etdi də, hə, xanımı xanım. Bəyə də bəy deyirsən, hə? Yəni dəstək olur. Onu orası bilmirəm artıq. Amma bəylərə də məncə xanımlar dəstək olur. Hə, bəylərə də xanımlar. Bu xanımlar çünki onların xanımlar dinləmə qabiliyyəti çox güclüdür. Yanlış. Yox, yox, haqlısınız. Biraz xanımlar çətinliyə dözəndir, ağırlığı öz üstünə alandır. Amma kişilər biraz o məmətdə də bizdən dəstək gözləyirlər. Yazıq xanımlar. Hə, Türkan? Hər zaman yazıq xanımlar. Bir operatorlarımız hamısı baxır. Gəldi bəli. Danışa bilmir. Mən bayaqdan maraqlı baxışları gördüm, ona görə dedim. Danışa bilmir. Hamısı deyir ki, nə danışırsınız siz, hə? Hamısının artıq o mimikalarını yaxşıca hiss edirəm ki, nə danışırsınız deyirsiniz. Ya biz dörd xanım burada qəşəncə qeybət edirik. Daim vaxtında gələydin. Biz burada sənin arxanca da danışırıq, ümumi kişilərin arxasında danışırıq. Özün cavabını özün verəydin. Gəlmədin, hə, biz də yaxşı eləyib danışırıq, hə, Türkan? Amma Türkanın onu qeyd etməyində deməli nəsə səbəbi var, ha? Nəyi? Yox, hal-hazırda mən mahnı oxuyanda yanımda xanımlar oldu. Yəni, tək olmadım səhnədə, dahinin olmamağına baxmayaraq. Ona görə deyirəm ki, yəni, hər zaman xanımlar dəstək olur, hər zaman xanımlar yanımızda olur. Amma belə bir də deyim var, deyirlər ki, bəzən bilmirəm, psixologumuzdan soruşmaq istəyirəm, xanımlar həmişə paxıl olur bir-birlərinə qarşı. Yox, paxıllıq deməzdim, haradasa rəqabət deyərdim. Yəni, həmişə deyə bir şey yoxdur. Məsələn, onun sahəsi ayrı, mənim sahəm ayrı. İkimiz də xanımıq, mən ona paxıllıq eləyə bilmərəm, çünki mənim səsim yoxdur, mən oxuya bilmərəm. Və yaxud da o psixologiyanı oxumayıb, təhsil almayıb, gəlib mənim yerimdə işləyə bilməz. Yəni, biz bir-birimizə niyə paxıllıq eləyək ki? Bu sizə elə gəlir. Bilirsiniz, çünki siz normal insan düşüncəsi ilə düşünürsünüz. Bəzi insanlar, mən də psixologun yanına gedirəm, o mənə belə bir şey başa salıb ki, başa düş, pis və yaxşı insan yoxdur. Travmalı insanlar var, hansının ki, içində travmaları var deyə onlar
artık belə deyim, etrafından biraz başka cür. Bəli. O barədə keçən dəfə biz danışmışdıq, hansı ki zihinsel olarak onların iç dünyasına tamamlanmamış bir şeyler var. Yadınızda da bu mövzuda danışmışdıq. Onlar öz hayatlarında nədənsə doymayıblar. Nəsə onların hayatında yarımçıq qalıb, əskiklik kimi də beyin daxilində onlarda qalıb ki, onlar ondan doya bilməyiblər və bunun acısını başkalarından çıxardılar. Onlara mən deyirəm zihinsel əngəlli insanlar. Həm o insanlar, belə deyim sizə, bizim toy videolarımız, şəkillərimiz çıxanda heç kim düşünmədi ki, siz necə düşünürsünüz, siz həkimsiniz, mən müğənniyəm, xanım aktrisadır, hərə öz sayəsindədir və hərə öz işi ilə məşğuldur. Onlarda elə bir düşüncə yoxdur. Onların fikriyəcə, onların qazandığını mən yiyirəm. Dahin onlarla evlənməli, dahin onları həyatda görməyibdir. Ay Allah, nələr yazırdılar ki, bu oğlan boşansa mənə xəbər eləyin. Komentləri açıq-aşkar yazırdılar. Bu qızı bəyənmədi, gəlin çox iyi bəcərdi. Və sən, mən də baxırdım, gülürdüm. Maşallah olsun, çox gözəlsiniz. Çox sağ ol. Gözəldir, bəli. Bəlkə, dari gözəldir də, mən necə ona yəni, baxıllıq edeyim, deyim ki, gözəl deyilsən və yaxud da Xurama və yaxud da Gülnar xanım. Yəni, bu insanın daxili o qədər yəni, kinkülürətlə dolu olsun ki, onu dilinə gətirə bilməsin. Var, var, var. Ama çox təəssüflər olsun ki, o insanlar var belə bir insanlar. Onlar hamısı oturublar sosial şəbəkələrdə, o kompüter arxasında. Və onlar düşünür ki, onların bədbəxtçiliyin səbəbi sənsən. Başlayırlar yazmağa. Ümumiyyətlə, yəni çirkin xanım yoxdur, baxımsız xanım var. Əgər xanımlar hamı özündə baxımlı olarsa, yəni xanımın hamı gözəldir. Baxım da yox. Bilirsiniz, insan var ki, baxırsan heç bir Hind aktorunun adını çəkəcəm, Şahrukh Khan. Yəni ey bəcərdi. Baxsaq ki, burnu belə, gözü karizmatik. Belə. Karizmatik. Necə gözəl görsənir. Var o insanın. Hər bir insan gözəldir. Sadəcə o içindəki gözəlliyi, o nurunu çıxartsa, hər bir xanım, hər bir bəy hamı gözəldir də. Yəni bəylər yaraşıqlıdır. Allah yaradıbsa, Allahın yaratdığı bütün varlıqlar gözəldir. Yeni deyirəm, sadəcə biraz da baxımlı olmaq şərtdir. O ki qaldı o zehinsel əngələ. Həqiqətən insan bəzi insanlar var ki, mən də yəni bir psixoloq deyiləm amma çox araşdıran birisiyəm. Həqiqətən bəzi insanların içində yarımçıq qalan uşaqlıqları olur, almış travmaları olur. Yəni ailəsindən gördüyü bəzi təzyiqlər olur. Yəni az yaşında psixoloqumuz daha gözə bilər. Bəli, az yaşda alınan travmalar beyindən silinmir. Yəni o bilinci altı olan şeylərdir. Onun təmizlənməsi çox ağırdır və o ruhsal da, yəni görünüş baxımından da, yəni bizim varlıqlarımıza, yəni görünüşümüzə də təsir eləyir. Ona görə onun təmizlənməsi üçün mütləq mərkəzlərə müraciət olmalıdır. Əgər özü özünü tərbiyələndirə bilmirsə, təmizləyə bilmirsə, o insanlar eqoist ola bilirlər. Rizo xanım, bilirsiniz də həm də kollecdə işləyirəm, Dövlət Kollecində. Orada hamısı 18 yaşın üstündədir də tələbələr. Bir də gördüm, inanın Allah, iki dənə qız çox möhkəm dalaşırlar. Çəkmişəm bunları, deyirəm ki, nəsə dalaşırsınız. O deyir, o mənə dedi ki, söz attı ki, sənin saçın belədir. O deyir mənə söz attı ki, sən kosmetikasız nə gündəsən. 18 yaşları var bunların. İnanın ki, ikisinin də həyatını araşdırdım. İkisindən də ayrıca-ayrıca işlədim. İnanın ki, ikisində də eyni yerə gəldi, dayandı. Biri nənə himayəsində yaşayır. Biri də ki, dayı himayəsində. Hər ikisi anadan və atadan məhrum olmuş uşaq idi, qız uşağı idi ikisi də. Hamısının kökü gedir dayanır uşaqlığında və uşaqlığından aldığı travmalardan. Yəni o qədər həyatdan doymayıb, özəl olduğunu hiss eləməyib, bir fərd olaraq, bir mən olaraq və ona dəyər verilməyib ki, artıq onun acısını başqalarda çıxardır. Və ikisini də 30 durduğum, ikisinə danışdım və ikisi də bir-birini tanıyandan sonra ikisi də gördü, ikisinin də həyatı eynidir. İndi rəfiqədirlər. İndi ayrılmırlar. Kolleci də bitiriblər, universitetdə də sonra girdilər kollecdən sonra. İndi mənə arada səs atdılar ki, hələ indiyə qədər rəfiqədirlər. Deməli, onları düzgün yönləndirmək lazımdır və düzgün yönləmək üçün də psixoloqa müraciət etmək. Mən çox örnək bir şey deyim. Əslində mənim uşaqlığım da böyük bir travmadadır. Olub. Çünki mən az yaşında, bilirsiniz ki, bizim torpaqlarımızın 20% işğal altındaydı və biz qaçqın olaraq öz ölkəmizdən və şəhərimizdən, belə deyək, bölgəmizdən şəhərə gəlmişdik və çox ucqar bir kənddə böyümüşəm mən ki, orada yəni, çox məhdudiyyətlər var idi. Və mən şəhərə gəldim, şəhərdə böyüdüm. Burada çox maraqlı təzyiqlər olurdu insanlara qarşı. Mən ona baxmayaraq böyüdüm, universitetə də girdim, məktəbdə də bəzi təzyiqlər gördüm, mənə çox pis təsir eləyirdi. Dərsə gedirdim, gəlirdim, ağlayırdım. Anam deyirdi, niyə ağlayırsan, açıb da deyə bilmirdim. Universitetə girdim, universitetdə o bariyeri qırmış oldum. Daha sonra insanlarla, məndə də o eqoistliyi var idi.
Mən biri ilə rəfiqəlik eləyəndə onun başqası ilə danışanda qısqanırdım. O sadəcə mənim rəfiqəm ola bilər. O hamıdan. Sonra yavaş-yavaş özümdə onu o itirmə qorxusu olubdur, paylaşmaq. Sonra baxdım ki, yox, bu insanı mən tanıyana qədər bunun bir keçmişi var, keçmişində bir rəfiqəsi ola bilər və ya belə-belə özümü belə deyək də tərbiyələndirdim və artıq o fikirləri özümdən kənarlaşdırdım. Amma həqiqətən də uşaq beynində olan problemlər, bilincaltı düşüncələr insana çox pis təsir eləyir. Və mənim az yaşımda gələn bəzi uşaqlar var ki, həqiqətən də yəni psixoloji problemləri var. Dari amma deyir ki, o məndə yoxdur paxıllıq hissi. Doğrudan da yoxdur. Bilirsiniz nəyə görə? Ona görə yox ki, mən belə çox super puper ulduzam. Yox, ona görə ki, mən anlayıram ki, hər kəsin öz qisməti var. Hər kəsin öz seçimi var. Seçimi var və kimsə nəsə, məsəl üçün onun bir üzüyü varsa, məndə yoxdursa, o deməkdir, mənim üzüyümü oğramayıb ki, düzdür. Deməli, onu göndəriblər. Və hər kəsin öz qisməti var, payı var qurban olduğum tərəfindən. Hər kəs onu yeyir. Heç kim heç kimin çörəyinə bahis olmur. Yəni, əlindən alıb istifadə eləmir. Bircə onu demək istəyirdim ki, deyirsiniz ki, mənim uşaqlığım falan. Qurdalasaq, hər birimizin uşaqlığı da çətinlik olubdur. Və bütün insanlar sadəcə bundan çıxış yolu axtarmalıdırlar. İndiki dövrdə tez-tez elə bir insanlarla rastlaşıram. Yəni, belə deyim, 10 nəfər ətrafımda varsa, 3-ü belə bir söz işlədir ki, mən özüm psixologam, mən psixologiyanı çox gözəl bilirəm. Və nəticədə bilinir ki, cəmi 2 dənə kitab oxuyub psixologiya ilə bağlı. Baxırsan ki, ay Allah, mən 10 dənə kitabının 8-ini oxumuşam, mən bu sözü deməyə utanıram. Çünki psixolog başqa bir şeydir, psixolog təhsilini alan bir insandır. Və deyirsən ki, müraciət elə psixologa. Xeyr, mənim ehtiyacım yoxdur. Bütün ətrafım, yəni kişili, qadınlı bu sözləri işlədirlər ki, mən özüm özümə kömək eləyə bilərəm. Təbii ki, insan birinci öz-özünə kömək etməlidir. Amma həkim ona kömək eləyəndə, belə deyim, peşəkar. Bizim hamımız mahnı oxuya bilirik də, düzdür. Amma biz ya bəstəkarın yanına gedməsək, daha düzgün oxuya bilməyəcəyik, bacarmayacaq. Ona görə də mən də insanlar, görürsünüz ki, sizə çətindir, görürsünüz ki, nəsə probleminiz var, sıxıntınız var. Fikirləşməyin ki, kiməsə komment yazacağım Instagramda və yaxud hansı bir sosial şəbəkədə. Rəyim onlara boşaldacaq. Rəyim boşaldacaq. Xeyr, o sizə kömək eləməyəcək. O daha da sizin içinizdəki kini artıracaq. Ən gözəl çıxış yolu, məhz gəlirsiniz, bildiyim qədər hal-hazırda qiymətlər də elənçinədir ki, özə bizdə qiymətlər elədi ki, çoxdan münasibdir. Hətta mənim işçilərim mənə deyir ki, Günar xanım, siz rəhbərsiniz. Yəni bu qiymətə heç adi işçilər işləmir. Deyirəm ki, rayondan gələnlər var, burada kirayədə qalanlar var. Onları nəzərə alırsınız. Hal-hazırda kofe bir yerində qəhvə içmək daha baha başa gəlir. Mən psixoloqun yanına gedim. Amma insanlar bunu başa düşmür. Psixoloq belə. Hər yerdə deyil, elənçinə deyil. Yəni bizdə demək olar ki, yəni şəhərin harasını gəzirsən, ən aşağı qiymətləri qoymuşam və ona görə də inanın ki, mənim vaxtım olmur. Axşam 9-a qədər mənim vaxtım olmur ki, harasa gedim, bir dənə mən də baxım ki, görüm dünyada nə baş verir. Bir komment yazsın. Bir aydan sonra dünyada baş verən hadisələr, bir aydan sonra bilirəm. Bəzən də deyəndə ki, müraciət edim psixoloqa, pis anlaşılır. Niyə mən belə deyək ki, problemi olanlar psixoloqa getməlidir. Bizim hər birimiz müraciət eləyə bilərik. Nə var ki? Mən sanırım ki, dəli, estağfurullah. Yəni, belə deyim, daha psixoloji problemləri olan insan artıq psixiatra gedir, o artıq başqadır. Hə, o dərman müalicəsi, psixiatr, o başqa bir şey. Amma mən də getmişəm də, heç bir problem də yoxdur. Dərdini boşaldırsan, onunla bir az həm söhbət olursan, hə? Bəli. Ürəyin yerinə gəlir, rahatlanır. Enerji alırsınız. Çox maraqlı söhbətimiz gedir, qəşəng. Heç belə başımız qarışıb, elə bil ki, rahat oturmuşuq, elə kofemiz qarşımızda. Çay içirik, birazdan reklamlar ayrılacaq. Amma mən Günlər xanım istəyirəm, bu imtahan qabağı streslər, uşaqlar hansı ki danışırıq, o stresləri düşürlər də yəqin ki, mütləqdir. Biraz ondan danışaq, sonra reklamlar ayrılarıq. Bizdə həm də tədris mərkəzi var, tədris mərkəzi olaraq da fəaliyyət göstəririk, bilirsiniz. Və abituriyentlərimiz artıq görürük təşvişdədir. Və çox bir özəl bir şey var ki, bizdə bizim tədris mərkəzində dərs alan uşaqlarımız üçün psixoloji xidmət ödənirsizdir. Şəxsən mənim tərəfimdən və artıq abituriyentlərimiz başlayıblar. Nə istəyirsiniz bundan gözəl? Aha, abituriyentlərimiz artıq başlayıblar ki, imtahan qabağıdır, həyəcan. Və valideynlərimizə səslənmək istəyirəm ki, qəti olaraq, yəni uşaqlarımıza ayrı seçkilik eləməyin. Nəinki qonşuna, nəinki kiminsə uşağının, hətta iki uşağınız, iki övladınız arasında belə ayrı seçkilik eləməyin. Bu qədər bal yığdı, sən də bu qədər yığmalısan, filan yerə mütləq girməlisən. Əsla və əsla övladınız birinci növbədə hiss etməlidir ki, onun üçün önəmli olan onun varlığıdır, onun həyatda olmasıdır. Yəni birinci övlad bunu hiss eləməlidir. Sonra onun ikinci planda olmalıdır, onun hansı universitetə qəbul olması, iş həyatı. İnanın ki, çox böyük stres alırlar. Məsəl üçün, uşaqlarımız gəlir, test veririk, sınaq keçirdirik. Bax, otururam, söhbət edirəm, deyirəm ki, nə idi səni bu qədər həyəcanlandıran, sən axı bunları bilirsən.
deyir, testi ya, oxudum, axıra çatanda deyir, vərəqin sonunda deyir, mən düşündüm ki, mən nə oxudum. Oxuduğumu belə deyir, xatırlamadım. Və söhbət əsnasında gəlirik, hamısında eyni nəticəyə çıxırıq ki, uşaqların şuur altında evdə onlara deyilən sözlər qalır. Girməsən, bu qədər belə olacaq, uşaqlara o qədər yüklənilir ki, və biz valideynlərlə də söhbət edirik, deyirəm ki, bax, olmaz bu şəkildə valideynlərlə söhbət edir, mən onun yaxşılığı üçün deyirəm ki, tələb edirəm ki, yəni, otursun, oxusun. Bu zaman artıq biz valideynləri, yəni buradan da səslənirəm, valideynlərə biz demək istəyirik ki, yəni, bu şəkildə olmur, yəni bu şəkildə tələb eləməklə uşaq, yəni sizin dediyiniz nəticə gəlib çıxmayacaq. Uşaq daha da istəyir. Zaten imtahana girən uşağın özünün bir stresi var, imtahan stresi var və təsəvvüzə gətirin ki, bir də ananın, atanın sözləri onun şuur altısında, bu ona artıq ikinci bir stresdir. Tam əksinə ona dəstək olmaq lazımdır. Yəni başa salmaq lazımdır ki, bizim həyatımız sadəcə olaraq bundan ibarət deyil. Və bu aralar biz uşaqlarımızı yönləndirmişik idmana, gətirib idmana çıxartmaq istəyirəm mövzunu. İdmana gətirib çıxartmışıq uşaqlarımızı ki, çox qəşəng enerji sərf olunur orada və stresi atır. Düzdür, valideynlər düşünürlər ki, bu vaxt itkisidir, daha çox oxumaq lazımdır. Və biz valideynləri başa salaraq ki, oxuduğunu bura qədər oxuyub. Yəni, imtahana girənə günə qədər də oxuması önəmli deyil. Yəni, bilirsə, bunu onsuz da bilir. İdmana yönləndirmişik və bayaq dediniz ki, bizim yanımıza gələndən nailiyyətlərimiz artıb. Ora gətirib çıxartmaq istəyirəm ki, ikinci bir nailiyyətimiz də var ki. Ay, gəlirsiniz, gələndən. Gətirib mövzunu ora çıxardıram. Bəli, Azərbaycan Alpaqut Federasiyasının psixoloqu seçilmişəm. Ay, maşallah, təbrik edirik. Nə gözəl, nə gözəl. Qürur duyuram, bəli, həqiqətən bunu da gözləmirdim. Görəyələ növbəti aylarda nə? İnşallah, inşallah. Vasif müəllimə təşəkkür edirəm. Azərbaycan Alpaqut Federasiyasının həm psixoloq seçildim, həm də öz tədris mərkəzimizdə Alpaqut idmanı təşkil elədik və artıq bizim tədris mərkəzimizdə də Alpaqut idman var və hətta bizim abituriyentlərimizi deyim, tələbələrimizi deyim, ödənirsiz şəkildə cəlb eləmişəm ora ki, ay, gəlin, stres atın, enerjinizi sərf eləyin, imtahana rahat girin. Allah, bu münasibətlə təbrik edirik Gülman xanım sizi. Çox sağ olun, faydalı məsləhətlərini də verdin. Tamaşaçılar artıq götürdülər. Reklamlara ayrılaq. Reklamlardan sonra Daridən gözəl bir ifa eşidəcəyik. Reklamlar. Həsrət viran etmiş qəlbimi bilmədim əzəlindən Məni düşmən vurmuş deyəsən doğmaların əliylə Necə məcnun tək gözləri kör yolları görməmişəm İnsan necə sevgini yaşayarmış öz əcəliylə Qəlbdən səni qoparmaq olmur Sonsuzluğa aparmaq olmur Səndən uzaqlar yad diyarı Bir saniyə dayanmaq olmur Odlu ürəkdə yanmaq olmur Gedən geriyə qazanmaq olmur Qapanıb özümə tək qalmalıyam Amma sənsən özüm qapanmaq olmur Yar-yarından ayrı düşübsə Yarımda tamam olmaz Ruh bədəni tərk edib gedibsə Yaşamağa davam olmaz Axı bu qədər aşiq, cahil insan avam olmaz Bundan sonra məndən sevən səndən adam olmaz Yar-yarından ayrı düşübsə yarımda tamam olmaz Ruh bədəni tərk edib gedibsə yaşamağa davam olmaz Axı bu qədər aşiq, cahil insan avam olmaz Bundan sonra məndən sevən Səndən adam olmaz Qəlbdən səni qoparmaq olmur Sonsuzluğa aparmaq olmur Səndən uzaqlar yad diyarı Bir saniyə dayanmaq olmur Odlu ürəkdə yanmaq olmur Gedən geriyə qazanmaq olmur Qapanıb özümə tək qalmalıyam Amma sənsən özüm qapanmaq olmur Yar-yarından
düşüpse yarımdı tamam olmaz. Ruh bedeni terk edip gedipse yaşamağa devam olmaz. Ahı bu kadar aşık cahil insan avam olmaz. Bundan sonra menden seven senden adam olmaz. Teşekkürler daire daire. Bayaktan oynuyorum ama indi bize pardon. Biraz lirikaya köklendi. Çok sağ ol güzel ifade. Yani bu mahnı benden önce okunmuştu. Elvin Nasır yazıbdı sözlerini, musiqisini. Dinledim, dedim bu sözler axı mənim üçün yazmışsan. Ne olar təzdən oxuyum da. Ve yeniden buna yeni bir nəfəs verdi. Aranjman etdi. İfa elədim. Belə deyim, bu mahnı tamaşaçılar tərəfindən o qədər sevilmədi. Digər mahnılar kimi, maşaplar kimi. Ama bunu mən sevirəm. Siz budur. Gəlisə sənsə də. Bu mahnının sözlərinə görə mən bu mahnını sevirəm. Ona görə də bu mahnıya belə tez-tez özüm belə dinləyirəm. Çox qəşəng mahnıdır. Sənin ifanda da ayrıca gözəldir. Dairəyim. Mən istəyirəm biraz Xuraman. Səninlə danışaq. Ümumiyyətlə aktrisalıq fəaliyyətindən danışaq. Hal-hazırda hansısa teatrda fəaliyyət göstərirsən yoxsa necə? Yox, hal-hazırda teatrda fəaliyyət göstərmirəm, amma universitetin sonuncu kursundan İravan Dövlət Dram Teatrında fəaliyyətə başlamışam. Daha sonra Rəşid Bebdağ'ın Mahnı Teatrına dəvət almışam və orada fəaliyyətə başlamışam. Həm aparıcı, həm də administrativ heyətin tərkibində. Amma paralel olaraq mən həmişə çox şaxəli çalışmağa alışmışam. Eyni zamanda Akademik Milli Dram Teatrında kontrakt üzərində aktrisa kimi çalışırdım. Ne güzel. Mənim ikinci bir işim də var ki, aparıcılıq. Mən TRT Bakı təmsilçiliyinin əməkdaşıyam və zamanda işləmişəm. Həm aparıcı, həm də bəlgəsəl yapımcısı olaraq, yəni bəlgəsəl rejissoru, yəni aktrisa kimi fəaliyyətimiz davam edir hələ də. Seriallarda, kinolarda çəkilirsən, ha? Bəli, bəli. Hal-hazırda qonşu kanalların birində serialımız efirdədir, gedir. Ne güzel. Və filmlər, seriallar. Ümumiyyətlə, uğurlu aktris olmaq üçün nə etmək lazımdır? Mən yenə deyirəm, hər bir insanın bir şansı var, bir uğuru var. Allah onun üçün bir yol verib, bir iz açıb. Nə qədər çabalasa da, nə inəsə də onun yolu budur və bununla da gedəcək. Yəni, başqa nəsə eləməyə ehtiyac yoxdur. Əgər istedadın varsa, səni rejissor da görəcək, tamaşaçı da sevəcək. Deməli, istedad deyirsən mütləqdir, hə? Mütləqdir. Amma azdı mı istedadlı aktrisalarımız? Təbii ki, istedadsız, deməzdim, təhsilsiz insanlar çoxdur. Məncə, hər bir işin təhsilini almaq lazımdır. Bayaq xanım çox gözəl dedi ki, hər kəs oxuya bilər. Amma profesional oxumaq başqa bir şeydir, onun təhsilini almaq başqa bir şeydir. Bəstəkar not verir və not üzərində mahnı oxumaq lazımdır. Eğer notu bilmirsən, o mahnı necə oxuya bilərsən? Aktyor təhsili də belədir, onun bir məktəbi var, keçmək lazımdır. Diksiyası var, səhnə duruşu var, səhnə hərəkəti var, plastikası var. Tərəf müqabili ilə ünsiyyəti var. Bunların hamısını bilmək lazımdır, hamı öyrədilməlidir. Yəni biz 4 il universitetdə dəyərli sənətkarlarımız, dəyərli pedagoglarımız bizə boş yerə dərs keçməyib ki. Təbii ki, peşəkarlardan dərs alır. Mən özümdə Mədəniyyət və İncəsənət Universitetinin tələbəsiyəm. Tələbəsi idim. Hal-hazırda soruşacaq, mən də. Amma, hə, Risa, bitirmişdim. Hə, amma Dari, sən də oranı mən musiqili teatr aktorluğu fakültəsini bitirmişəm. Respublikamızı xalq artisti Afaq xanım Bəşir qızı salamlayıram. Bir də musiqidən bakal, Azər Zeynalov idi bizdə. Mən də buradan müəllimlərimi qeyd etmək istəyirəm. Mənim müəllimim dəyərli sənətkarımız, xalq artistimiz Kemal Xudaverdi olub, sənət müəllimim. Və Səidə Xamquliyev olub, Ənvər Vəliyev olub, Bəxtiyar Xanzadə olub. Yəni, müəllimlərim mənim dəyərli sənətkarlarımız olub. Çox sağ olsunlar. Hər birinə dərin təşəkkürümü bildirirəm. Çünki hal-hazırda biz nələrəsə nail olmuşuqsa, onların bizə verdikləri sayəsində olmuşuq. Təbii ki. Allah bütün müəllimlərimizə can sağlığı versin, dünyadan köçənlərə də rəhmət etsin. Dari, sənin də aktrisalıq fəaliyyətin olub ha? Yəni hal-hazırda necə? Dayanmısan yoxsa? Mən bu dəfələrlə demişəm ki, mən bir dəfə onu etmişəm və bir də heç vaxt etməyəcəm. Niyə? Səbəb nə olub? Ay, dəhşət, dəhşət. Yəni təsəvvür edin, adi bir şey danışım. Sizə Novruz ərəfəsindəyik. Yəni Novruz 2 il bundan öncə serial çəkilişindəyəm. Novruz buraxılışını çəkirik və biz onu çəkirdik bir səhərdən. Sabuncu tərəfdə bir yer var, Ateşgah. Ateşgah. Ateşgahda çəkilişdir. Orada isə indi çox gözəl bir şərait var. İsti pol edə bilər. Təsəvvür edin, biz səhər gəlmişik və bizim yeməklərimizi gətiriblər. Qaynadılmış toyuq idi.
makaronla ya neyleyse yardım böyle düğüyle tutak ki. Onu koyuyorlar istifolun üstüne. O orada harap olur, başlayır pisliği gelmeye ve o yemeği bize abetle başlar paylamağa ki orada böyle bir nüansı oldu ki ben özümü sessiz o momenti yadıma salıp pis oluram deyirəm, belki de düzgün etmedim. Ben yekihana değilim, özümden razı bir insan değilim. Ama orada bir hanım vardı ki o dediğiniz sadece hansı bir işte işleyir, deyiblər ki gel bir kadrda çekilesin, o da gelip de sevine sevine. Ve bize o yemeği verilen de birdenbire meğe kaydıb deyir ki, yüde cemaat hiç onu da tapa bilmir. Ona çöndüb dedim ki, cemaat onu tapa... Tabii ki başa düşürüm ki pis yaşayan insanlar var. Ama dedim bir dakika gözde, ben onu tapıp gelmişim. Vallahi yani ben onu tapan bir insanım. Ben ona göre illerde işleyirəm, adımı kazanırım ki ben onu tapım. Sen isim mənə burada elə deyirsən, sanki mən deməliyim ki, oy nə yaxşı, mənə burada serialda çəkilirəm. Xarab olmuş toyuq verdilər, necə gözəl həyatdır, mən şanslıyam. Onun üstündə belə müqayisələr başlayırdı, hər dəfə maaş üstündə, hər dəfə. Yəni mən çox böyük hörmətsizliyi gördüm ki, yəni arxa plandan sən onu gördün, hə? Belə yəni, yox, küstüm seriyam, belə deyim də, hə? Küstüm deyənə ki, yəni o şəraitdə mən işləmək istəmirəm. Ondan sonra mən evdə oturaram, nəinki o şəraitdə aktyorlara yəni qiymət verilmir. Xarici aktyorlara baxın, hərəsinin bir qrimorkası var. Bir dənə qrimor gəlir, əlində bir dənə pudrası var. Onun bunun hamının üzünə eyni pudradan vurur, çıxır gedir. Belə şey olar. Haqlıdır Dari. Yəni bütün serialların tərəflərində var bu baş verir, yoxlar da var. Mən onu deyim. Yəni productionlardan asılı olan bir şeylərdir və təbii ki aktrisanın və aktyorun özünə qoyan hörmətdən asılıdır. Kim özünü necə təqdim eləsə, onu elə də qarşılayırlar. Sizin dediyiniz o xanım, təbii ki, ümumiyyətlə aktyorluğun nə olduğunu bilməyib. Yəni necə davranması gərəkdiyini necə bilməyib. Sadəcə o insanlar var ki, deyir, mən heç pulunu da istəmirəm, elə efirdə görsənim. Bəli, bəli, ay sağ olun. Yəni ona can atan insan təbii ki, o sözü deyəcək sizə. Amma özünə hörmət qoyan aktris olsun, aktyor olsun, yəni biz heç vaxt elə qarşılamamışıq, qarşılanmağı da qəbul eləməmişik. Siz görsəz ki, belə bir şey var, qalarsınız yenidən. Xeyr, qalmaram və təbii ki, mənim işlədiyim yüzlərlə yəni setlər olub ki, hər birinə də buradan təşəkkür edirəm və sonuncu da biz, yəni məncə adını çəksən problem olmaz, Oscar Production'dan işləmişəm və başda Yaşar müəllim olmaqla bütün heyət edərinə təşəkkürümü edirəm. Çox gözəl bir heyətimiz var idi, rejissorumuz Vüsal müəllim olsun və ya digər administrativ heyətimiz olsun. Həqiqətən biz bir ailə kimi idik, yəni biz bir ailəyik, biz setə girəndə iki ailədən ibarətik və setə girəndə hamı mehriban, vaxt-vaxtına yeməyimiz də gəlir, çayımız da gəlir. Buna istirahatimizi de eləyirik. Yani elələr də var, belələr də var. Təbii ki, mən deyirəm. Burada problem rejissorun deyil, burada problem aktyorların deyil, burada problem təşkilatçınındır və ayrılan büdcənindir. Və mən belə düşünürəm ki, haqda kimi, nə vaxt ki, hansı bir kinoya, seriala gözəl bir məbləğ ayrılacaqsa, o başqa. O zaman təbii ki, mən də gedib çəkiləcəm. Biləcəm ki, mən bütün şəraitim, hər bir şeyim nəzərə alınıb. Yoxsa babələnçinə bir şəraitlə, bir matı buradan, bura qəpiyin üstünə qoya-qoya, əgər bizi belə deyim, üzr istəyirəm ifadəmə, yola verəcəklərsə, onda mən çəkilmək istəmirəm. Çünki mən yenə deyirəm, sizin haqlı tərəfləriniz var. Ulduz xəstəliyi deyil, sadəcə bu öyrəşdiyim bir mühit var. Mən yəni bu verilişə gələndə görürsünüz ki, rahat bir divanın üstündə oturam. Amma mən gəlsəydim, dəmir bir tuburetka qoysaydılar, axı mən oturmayacaqdım burada, məntiqlə. O ki, qaldı başqa ölkələrlə bizdə müqayisəyə. Həqiqətən, yəni bizdə çox aşağıdır. Ağlamalı vəziyyətdir. Ağlamaq istəyirəm. Amma bəzən olur ki, xarici aktrisalar və aktyorlar dəvət olunur. Onlara münasibət necə olur? Bizim aktrisalarla eyni münasibət göstərilirmi? Mən rastlaşmışam, yox. Elə olmur. Onlara daha çox qayğı göstərilir. Daha çox hörmət göstərilir. Daha çox qanarar ayrılır. Hə? Təbii ki. Məncə bizim aktyorlarımız və aktrisalarımız heç onlardan geri qalmırlar. İstəyirsiniz, yəni təhsil baxımından, istəyirsiniz oyun baxımından, istəyirsiniz görünüş baxımından. Yəni bizim Azərbaycan xanımları makyajsız belə gözəldilər. Yəni bir də onları makyajsız görün, görün o xanımlar necədir. Mən elə qonşu Türkiyəndirəm, mən dəfələrlə o ölkədə olmuşam, dəfələrlə olan sənətçilərinlə də üz-üzə gəlmişəm. Və 5 il mən Bakı Azərbaycanda Türk Film Həftəsinin Bakı koordinatoru olmuşam və aparıcısı olmuşam. Saysız hesabsız sənətçi gətirmişik biz Azərbaycana. Mən onlarla 10 günlərlə, həftələrlə bir yerdə olmuşam. Mən yenə demirəm. Yəni hər şey xanımın dediyi kimi maddiyyatda dayanır. Maddiyyat gücdə olanda hər şey gözəl olur. Daridə ondan sonra kitabı bağladı, qoydu kənara ki, hə, söz verdi özünə. Hə? Amma dediyiniz o qonşu ölkələrdən gələn aktyorlar və aktrisalar müğayənlərdə də elənçinədir. Onların qanalları dəyər başqa olur, hə? Tam başqa. Dəyər olmasa da
insanlar tərəfindən, yəni onların konsertinə daha çox adam gedir və düşünürlər ki, onlar daha yaxşı oxuyurlar. Xeyr, bizim elə ifaçılarımız var ki, qat-qat daha yaxşıdır. Sadəcə nəyəsə görə bu bir siz nəyə bağlıdır? Siz psixoloji bəlkə bizə bunu başa sala bilərsiniz. Sanki mənim anam nəyəsə deyəndə mənə, hər bir insan anası, buna deyirsən ki, anamdır da, ərk eləyirsən belə. Amma başqası deyəndə deyirsən ki, yox, o mənə dedisə mən bunu etməliyəm. Deməli, özümüzün dəyərini aşağı salan da elə özümüzük. Elə bir ərk eləyirik ki, bizimkinə eybi yox, bunu eləyək, amma oradan gəlibdir. Onu gəlin başımızın üstündə paçıqlamaqdır. Bizimki onsuz qəbul eləyəcək, hə? Niyə belə işləri? Niyə insan özünə böyük yaxınlarını? Belə deyək də, bizdə, mən yenə deyirəm, mən heç vaxt ay xarici ölkədən filan müğənni gəlib, mən onun konsertində gedim deyə canatan biri olmamışam. Çünki həqiqətən, mən biraz millətpərəsəm, yəni mən ölkəmi çox sevirəm. Düzdür, ölkəmdən çıxıb başqa ölkədə də yaşamışam və mən aktiv ölkənin aktiv vətəndaşıyam və mən orada yaşaya bilmədim, geriyə gəldim. Və səbəb də bu oldu ki, bir-birin evinə gedəndə bayaq qeyd elədi, zəng eləyirsiniz, mən bugün sizə gəlmək istəyirəm, vaxtınız var ya yox. Mən elə deyirəm, mən istədiyim vaxt, istədiyim rəfiqəmin qapısını çalıb içəriyə girirəm. İstədiyim qohumun qapısını içəriyə girirəm. Və mən o ölkədə yaşayanda, inanırsınız, adamın həyatı robotlaşdırılmışdır. Mən bugün zəng eləyirəm ki, bugün sizə gəlmək istəyirəm, həftənin hansı günü boşsuz, hansı saatda gələ bilərəm. Bugün mənim terminlərim var, gələ bilmərsiniz. Sabah ortopediyə gedəcəm, gələ bilmərsiniz. Bugün psixologa gedəcəm, gələ bilmərsiniz. Bəs mən haçan gəlim? Bizdə o cavabı versələr, amma ikinci dəfə zəng olmur. Yox, elə bir bizə zəng olur. Mən də elədim. Dari deyir, məndə də elədim. Məndə elədi, həqiqətən. Yox, valla, mən o həyatı yaşaya bilmərəm. Yəni, bunu həyatımızdan çıxardım. Mən istədiyim vaxt, istədiyim. Bir də görsünüz, saat 3-dən sonra zəng eləyirəm rəfiqəmə ki, mən evdə sənin bir həyatıram, sizə gəlsə gəlirəm. Yo, Dari deyir ki, mənə zəng edirlər, mən deyirəm ki, bu gün mənim idmanım var, gəlməyim. Sənət adamsınız, siz sənətdə yox, hər zaman belə idi, sənətdə olmayadı. Yo, mən də aktiv həyatdayam, idmanımı da gedirəm, yəni çəkilişimə də gedirəm, işimə də gedirəm, amma boş vaxtımı da səmərəyə sərf eləməyə çalışıram. Nə sizi məsəl üçün narahat etmək istəmirəm, nə siz mənə narahat etməyinizi istəmirəm. Ona görə ki, gəlin belə danışaq, nə siz istəyəndə zəng vurun öncədən, mən də bir çay qoyum. Kusura baxmayın, sizin rəfiqənizəmsə istədiyim saatda sizi narahat eləyəcəm. İndi bəlkə də rəfiqələrə müayət deyil. Mən belə yaşamaq istəyirəm. Çünki rəfiqə gəlib, bilirsiniz nədən irəli gəlib bunlardan? İnsanlar o qədər qorxudublar ki məni. Məhz misal üçün evdə, tutaq ki, bu balışdı, bunun yeri belədir, bunu belə işinə qoymuşuq da. Gəlib onu da artıq söz-söhbət eləyirlər, deyək, ay, getdim evlərinə, balış belə əvəzi, belə işinə idi. Artıq deyirəm, ona görə bir dəqiqə dayanım, bu balışlar hamısı yerinə düzülməyənə kimi, hər şey yerində olmayanə kimi evimə heç kim girə bilməz. Qorxudublar artıq, nələrsə görürəm, qorxudublar deyə artıq istəyirəm ki. İnanın, mən o 2 il ərzində, adını çəksəm, Almaniyada dəvət aldım və ora getdim, iş vizası ilə getdim. İşə gedirdim, işdən çıxırdım saat 6-da, yəni full saat çalışırdım. Çıxandan sonra harasa dincəlmək istəyirəm, istirahət eləmək istəyirəm, kafelər bağlanırdı. Marketlər bağlanırdı, şəhərin içində bir və ya iki rəfiqə tapa bilərəm. Yəni, düzdür, qohumlar, tanışlar vardı, amma fərqli şəhərlərdədir. Ən yaxın Köln və Düsseldorfdur, 45 dəqiqə məsafəsi var. Mən ora çatana kimi axşam düşəcək, sabah necə qayıdım, necə işə gedim. Dedim, mən burada yaşaya bilmərəm. Yəni, 2 il səbir etdim, 2 ilimin tamam olmasına çatmadım. Dedim, xahiş eləyirəm, mənə icazə verin, mən gedim. Mən burada qala bilmərəm. Onlar bizim ölkəyə gələndə və burada gəlib bizim Azərbaycanı görəndən sonra dedilər, həqiqətən sən haqlısın. Yəni, onlar dincəlməyə çox sağ olsunlar dostlarımız. Gəlirlər bura, dincəlirlər, Azərbaycanımızı görürlər, bəyənirlər. Deyirəm, bəzi şeylər var ki, orada gözəldir. Amma bəzi şeylər var və daha çox, yəni 80% burada gözəldir. Biz qonaqpərvər millət. Təbii ki, təbii ki. Dariyə baxıram, onu deyəndə. Biz gözəldir. Nə bilim, gəzməyə. Qonaqpərvər mənə baxmayın. Günlar nəsə demək istəyir? Sən də delədi günlar, ya necə? Hə, mən də delədim. Zəng eləməlidirlər. Mənə daha zəng eləmirlər, bilirlər ki, yoxsa mənə tapa bilmirlər. Mənə zəng eləyəndə uzaq başı deyirəm ki, evdə adam var, uşaq bir də baxıb sevdə olur. Ona görə gəlmirlər. Yaxşı, Aygilnar xanım elə Dari sənə də aiddir. O insan yenidən sənə zəng eləyirmi, yenə gəlmək üçün? Mən olsam elə mərəm. Bilirsiniz nə maraqlıdır? O daha da istiqanlı olur, o daha da can atır. Doğrudan, amma kimi ki, gələn kimi qarşılırsan, can otur falan.
O artık başlayır neyse böyle naz eləməyə. Ama o insan ki kapıdan bırakmırsan elə mehriban, elə gözü. Bilirsiniz necədir? Sosial vəziyyətdə burada biraz rol oynayır. Məsələn, elə vaxta gələ bilərsiniz, mənim qapımı döyə bilərsiniz ki, həmin vaxtı mən ümumiyyətcə evimdə o vəziyyətə hazır olmaya bilərəm. Biraz da Azərbaycan xanımları xoş duyurlar ki, qonağın qabağına yaxşı çıxsınlar da. Və mən niyə narahat olmalıyam, niyə özümün içimdə o gərginlik olacaq? Ay, mən qabağına nə qoyum, çayımı qoyum, yeməyimi bişirim, qonaqla mı oturum, söhbət mi edeyim, mətbəxə mi keçim? Yəni belə şeylər gərginliyi insanın içində olur. Ona görə ən yaxşısı məncə öncədən danışmaq və insan da bir rahat vaxtını seçər, hazır olar, mətbəxə hazır olar, evə hazır olar. Yəni məncə də belə olmalıdır. Mən də belə düşünürəm. Mənimə də gələn zəng vurub gəlir. Yəni mən onu öz yaxın rəfiqələrimə və ailə üzvlərimə eləyirəm də. Yəni təbii ki tam səmimi olmadığım insana mən Türklər demiş, çat qapı gedib, qapısını açıb içəri girə bilmərəm. Mənim elə bir rəfiqələrim var ki, onlar da zəngsiz gəlir. Amma necə bir şəraitdən? O gələndə mən deyirəm ki, tak, çayın yerini bilirsən, soyducu yerini bilirsən. Mən qapıdan içəri girdim, özüm axtarıram, özüm tapıram, özüm yiyirəm. Baxın, müraciət edirəm. Belə bir insana 24 saatin, 24 saat, həftənin 7-24 saatin qapım açıqdır. Amma bir insan ki, gəlib gözləyəcək ki, onun qabağına yəsi qoyulsun, sonra hələ bir muz qoyacaq ki, ay, bunun evi niyə belə içindəydi, bu niyə belə idi, o insanlar Sənin o dediyin artıq qonaq deyil. Çox yaxın insandır, gəlir özü keçir mətbəxə, nə bilim, harasa. Bəli, bəli. Mən o baxımdan şanslıyam, çünki valideynlərim həmişə gələndə əlləndə piroqla falan gətirir. Çox maraqlı söhbətimiz gedir, həqiqətən də qəşəncə danışırıq. Ayrıca reklamlar yadımdan çıxıb. Reklamların vaxtıdır. Belə reklamlardan geri döndüyü qonağımız gəlməkdə davam edir. Ha? Yeni bir qonağımız var. Biz 4 dənə xanım burada dərdləşir, amma bir bəy gəlib bu gün. Bəli. Gəlsin, görək o bizim qeybətlərə qoşulacaq, bizim tərəfimizə keçəcək, yoxsa artıq onun öz fikirləri var. Bəli, Ceyhun Bakiniskə, gözəl, dəyərli ifaçımız buyursun o gözəl ifası ilə. Незаметно время пролетело, голову покрыла серебряная нить. Только почему-то сердце не стареет, с каждым днем все больше хочется так жить. Только почему-то сердце не стареет, с каждым днем все больше хочется так жить. С друзьями в ресторане до утра, когда спешить не надо никуда. Закате дня с друзьями в ресторане до утра, когда спешить не надо никуда. Встречает нас любое время за гульба и Каспийский берег на закате дня. Как бывало вместе, отмечали дружно рождение друзей. В жизни мне, поверьте, радостно на сердце становится, как вспомнишь радость прежних дней. В жизни мне, поверьте, радостно на сердце становится, как вспомнишь радость прежних дней. С друзьями в ресторане до утра, когда спешить не надо никуда. Встречает нас в любое время за гульба и Каспийский берег на закате дня с друзьями в ресторане до утра, когда спешить не надо никуда. Встречает нас в любое время за гульба и Каспийский берег на закате дня.
никуда. Встречает нас в любое время Сагулёва. И Каспийский берег на закате дня с друзьями в ресторане до утра. Шашлык из Асатрина и табака. Гуляем вместе до победного конца. Вечер в ресторане, сказка до утра. С друзьями в ресторане до утра. Когда спешить не надо никуда. Встречает нас любое время за гульба. Teşekkürler Ceyhun. Hoş gelmişsin. Sabahın xeyir olsun. Buyur eyləş. Niyə gecikmisən? Sualını verəcəm. Amma düşünürəm ki, səhər-səhərdir. Bayram həftəsini yaşayırıq. 100% şəkər bura. Paxlava yeyib yatıb gec oyanmışsan. Sənə gec çağırdım. Hoş gəlmişsin. Hoş gördüm. Necəsiniz? Şükür, siz necəsiniz? Yaxşı. Bayramınız da mübarək. Sizinlə bağım. Hər birinizin bayramını təbrik edirəm. Çox sağ olun. Necə qeyd etdiniz bayramı? Səhnədə. Həmişəki kimi. İşləriniz necədir Ceyhun bəy? Hələ yoxlusuz ha. Hələ tam oyanmamısınız ha. Oyanaram da yavaş-yavaş inşallah. Yeni nələr var? Nə mahnılar, nə işlər, nə layihələr? Yeni hələ proses gedir indi inşallah bu yaxınlarda hazır olacaq. Bir neçə mahnı da. Ekskluzivini də bizdə edərsiniz də gəlin inşallah yenə ha. Bəli. Ekskluzivlər indi başladı olur. Türkiyə, mən istəyirəm biraz səndən danışaq, bilirik. Bəli, səhnə adı Dairidir, amma öyrəşmişəm mən Türkiyəm deməyə. Dairi istəyirəm əzizim, biraz toyundan danışaq. Ümumiyyətlə, toy necə keçdi? Qonaqlarım bilirəm çox idi, yaxınların oradaydı. Mən desəm ki, çox yaxşı keçdi, biraz təvəzzəkarlıqdan uzaq olacaq. Ona görə də eşitdiyim qədər, dost tanışın, ətrafın dediyi qədər çox gözəl və şən keçdi toyumuz. Siz yox idiniz orada. Yox, mən oradaydım. Sadəcə insanlardan aldığımda qədər. Şimdi mən özüm mənə tam səmimi itiraf edəcəm ki, super idi. Belə bir toy Azərbaycanda olmayıbdı. Çünki bir ilkə imza atılıbdı. İlk dəfədir ki, duet ortaqları evləndilər. Allah xoşbəxt eləsin. İlk dəfədir, bəli, duet ortaqları heç bir zaman ailə qurmayıblar. Olub ki, ər-arvad duet oxuyublar. Bu başqa bir şeydir. Amma biz duet ortağı kimi tanış olmuşuq və sonradan ailə qurmuşuq. Artıq bir təvəzzəkarlıqdan uzaq oldu biraz. Və toy, belə deyim sizə, bizə elə gəlir ki, nə bilim, çox yaxşı keçdi, qoy tərifləyim. Tamaşaçılar da görüb də, yəni demək olar ki... Mən özüm də bəli izlədim sosial şəbəkələrdən, özüm orada olmasam da, bəli dairi çağırmasa da. Halbuki sizin o evlilik, cütlük deyə ilk bünövrəni bizim efirdə qoymuşduz. Amma ki, ayıbı yoxdur, ayıbı yoxdur. Biz 200 nəfərli toy etmişdik və düşünün ki, qız və oğlan tərəfindən ikisi bərabər 200 nəfərli bir toy olmalıydı. Ona görə sırf, belə deyib sizə, həftədə 2 dəfə, 3 dəfə ünsiyyətdə olduğum insanları çağırmışam. Müğənnilər belə bilirsiniz ki, ancaq bizim imkanımız vardır ki, dahin aranjmançı da eyni zamanda mixmaster edir. İstənilən bir müğənniyə deyə bilərdik ki, toyumuzdur, qonaq kimi də gəlilsin oxumağa da. Biz 5 nəfər adam seçdik ki, onlar gələcəncə oxumağa. Bu da vardı bizdə. Təbii ki, zarafat edirəm. Çox gözəl toy keçdi. Allah sizi xoşbəxt etsin. Heç vaxt ayrılmayın. Həmişə bir-birinizin əlində möhkəm yapışın. İnanırıq ki, da elə olacaq. Yəni, xoşbəxtliyə layiq bir qızsan. Çox sevirəm səni həqiqətən, əzizim, sən dəyərlisən. Tez-tez qalıram. Bəlkə bürcümdən irəli gəlir, bəlkə bilmirəm uşaqlıqda aldığım travmalardan irəli gəlir, amma hər zaman mənə elə gəlir ki, mən hansı seçimi etsəm, gələcəkdə peşman olacam ki, onu seçdim. Gərək düşünəcəm ki, gərək başqa bir seçim eləyərdim. Bu, yəni mənə elə gəlir, hamı da belədir, yox? Bilmirəm. Bir də... Psixolog olaraq hə, fikrimizi bildirə bilərsiniz. Şey, yox, yadıma düşdü, dediniz, evlənən ilk... Bəs Nurigili, onu düşünürdüm ki, o aid deyil. Onlar rəsmi toyları belə olmuyor, baxır, təmtərahlı. Məncə olub onların rəsmi toyu. Yox, təmtərahlı toydan danışmıyorum. Rəsmi bəli, onlar evlidirlər. Duet ortağıydılar, ona görə soruşdum ki, görüm aiddir, yoxsa yox. Bir dənə prostor yadıma salmaq istəyirəm ki, yəni mediyadan uzaq, belə bir mediyaya bağlı bir toydur bildiyim qədər. İzləyən deyiləm, ona görə dəqiq bilmirəm. Siz indi dediniz, ağlıma gəldi, amma onlarda belə təmtərahlı magazin verilişlərini çəkdiyi bir toy olmayıbdı, ona görə. Heç izləyən deyiləm, ona görə dəqiq bilmirəm də, yəni. Ceyhun bəy, bəs siz necə hisslərlə ağıl arasında qalırsınız? Yox. Niyə qalın? Ağılın öz yeri, hisslərin öz yeri. Çox belə qeyri-adi cavab verdiniz, maşallah. Xırama sizdə?
Yox, ben de konkret hiss hissi, ağıl ağıldı. Yani ben de karşıra birbirine his, ağıl, oradan ne bileyim. Ben bir şey eləyəcəmsə, ona məncə heç kəs mane ola bilməz. His de belədir, his gəlirsə, kontrol eləməli de olabilirsən, eləyə bilməyəcəyin hisslər de olabilir. Ürək həmişə qalib gəlir. Kontrol altına ala bilmək gücümüz olar. Hə, Gülnar xanım, düzdür. Bəli. Əslində, yəni, mənə görə inandırıcı deyil ağılla hisslər arasında. Yəni, hər kəsin fikrini hörmətlə yanaşıram, amma mən özüm belə psixoloq olduğum halda, yəni, bəzən olur ki, ağıl və his arasında insan düşünür. Yəni, bir sual işarəsi yaranır. İndi burada mövzular vardı, o mövzulara girməyim. Amma o olmazsa demək ki, insan, nə bilim, mənim üçün qeyd-i səmimidir. Bəlkə hər kəsin öz fikri var. Deyə bilmərəm. Qeyd-i səmimi nədir yəni? Yəni ki, deyir ki, hisslər və duyğular arasında, deyir, ayır, necə dediniz, Ceyhun bəy? Hər əsrinin öz yeri var. Dedi ki, səhv salmıram da, heç vaxt qarışdırmıram, amma mənim üçün bu qeyd-i səmimi. Ola bilməz yəni mənim üçün. Yəni ki, həmişə ürək qalib gəlir. Situasiya edeyim sizə. Yox, həmişə ürək qalib gəlir, yox. Sadəcə o bir sual işarəsi həmişə. Bunu mu seçsəm, bunu mu seçsəm, insan həmişə düşünür insan beyni. Tərəddüd olaraq. Hə, tərəddüd olaraq həmişə olur. Siz nəyə gəlib çatdıq? Məsəl üçün, Ceyhun bəy, qapınızı bir gün döyüb başlayıram ağlamaq ki, mən acam, mənə pul verin borca. Burada artıq ürəyiniz düzdür, ürəyiniz ağrır. Amma ağlınız sizə başa salır ki, bu sənin pulu qaytarmayacaq. Verəcəksiniz. O qədər olur. Ağılla onda hərəkət elədiniz, yoxsa ürəklə? Yox, həm ağılla deyəndə ki, mən bilirəm ki, bu qaytarmayacaq, verirəm. O qədər var ki, mən deməli, ürəklə hərəkət elədi. Buna yəni, ürəyi dözmədi ona, bilə-bilə ki, hə. Yəni, həmişə bir-birinə qarışır da, onlar arasında həmişə bir yol var, yo, belə deyim. Yox, onu qarışdırmaq lazım deyil də, eləncinə situasiyalar var ki, burada duyanırsan ki, ya ağlıbı işlədirsən, ya hisslərbi. Ya, onu bir-birinə qarışsın, aləm deyil ki, bir-birinə, kanallar qarışacaq. Olacaq, mənim həyatım. Darin, mənim həyatım deyərkən. Mən də həmişə hisslər və ağıl qoymur, imkan vermir nəsə eləyim, ürəkdir elə. Çox vaxt ürəyə qulaq asıram, sonra ağıl deyir ki, ben niyə qulaq asdım o ürəyə? Bax, indi dahinlə evləndin də, sən ağıla qulaq asdın yoxsa ürəyə? Mən elə gəlir birinci növbədə ürəyə, ikinci növbədə ağıl da var idi. Hə, ya ağıl olsaydı evlənməzdi. Belə çıxır. Niyət, gəlin belə deyək. Ağıl qadın da ürəklə bağlayıram ağılı. Gəlin sizə bir şey başa salın. Bir insanı görürəm, deyirəm, aha, mənə xeyirlidir bu insanla evlənmək. Bu insanın nə bilim, osu var, busu var, bu ağılla evlənməkdir. Amma ürəklə evlənmək, mən bu insanı sevirəm və mən bu insanla evlənirəm. Yox, evlilikdə ürəkdir, orada ağılı qatmaq lazımdır. Ağılı o insan qatar ki, evlilikdir. O, nəsə, o, belə bir sözlə var, bırak paraşotu deyilər. Ay, sağ olun, hə. O deməkdir. Yəni, sən onu gələcək evi fikirləşsən, mən bunu alım. Məntiq evliliyi deyirlər. Ay, sağ olun, məndə məntiq evliliyi olmadı. Ona görə iş evlənmək lazımdır. Evlənirsən, sürü ilə evlən. Gələcək evi fikirləşirsən. Məntiq evliliklər də çox uğurlu olur. Mən bu fürsətdən istifadə edib psixologumuza bir sual vermək istəyirəm. Həqiqətən, kim evlənməyənə qədər, hamı deyir ki, ərə get və ya evlən, ərə get, evə get. Gedəndən sonra əksin deyirlər. Amma evlənəndən sonra və ya ərə gedəndən sonra deyirsən ki, Allah sizi xoşbəxtiniz, nə yaxşı ərə get, deyir, ağlım olsa ərə getməz. Nuram, gəl 11-ci psixologa keçid etməzdən və Türkan Dari'dən soruşaq bir dənə, Dari'dən. Görək Dari nə deyir, ondan sonra keçək psixologa. Heç bir zaman peşman olmayacam, düşünürəm. İnşallah. Ya məsləhət görürsən? Təbii ki, məsləhət görürəm. Sadəcə mən onu efirdə də demişdim, magazin verilişlərinin biri çəkəndə ki, sevdiyiniz insanla evlənin. Elə belə kimsə, ay nə bilə, bu yaxşı insandır, bu mənim qohumumdur, bu filandır, onunla evlənmək lazımdır. Ya onun yaxşı yerdə işi var, evi var, maşını var. Elə evlənəcəksinizsə, elə dediyiniz kimi deyəcəksiniz ki, ağlım olsaydı evlənməzdim. Çünki bir insanı başa düşürsünüz 24 saat yanında dözmək nə deməkdir? Ya bu insan bütün günü sənin yanındadır. Sən hər hali ilə sevməlisən. Ya sevməlisən, ya da ki, bədbəxt olasın. İnanın, mən Leyli Məcnunun aşkları görmüşəm ki, yəni bir-birlərindən saniyə belə ayrı qala bilməyib. Mən də görmüşəm. Evlənəndən sonra, yəni ağlım olsaydı evlənməzdim, deyirəm, bəs eşq, bəs məhəbbət hara getdi onlar? Deməli, evlilik sevgini öldürür. O Kitayski Leyli Məcnun. Ya da müəyyən bir müddətliydi. Əslində elə deyil, 3 və 7 il, evliliyin 3 ilindən 7 ilinə qədər biz ona bir burulğan dövrü deyirik, bir çöküş dövrü deyirik. Ən çətini bu 3, yəni il tamam olandan sonra və 7 ilə qədər burada biraz dözmək və bir-birini başa düşməkdir. Sonra o dönəmi... 40-ı gəlir. O dönəmi keçəndən sonra hər şey yaxşı olur əslində. Sadəcə olaraq o dönəm biraz ailələrdə, hətta fikir versəniz, 3 ilin tamam olandan sonra daha çoxdur, 7 ilə qədər də, evliliyinin 7 ilə qədər.
Yəni o dönəmdə daha çox olur biraz anlaşılmamazlıqlar. Ən çox da uşaqlardan sonra dünyaya uşaq gətirəndən sonra xanımlar biraz aqressiv olur. Düşünürlər ki, heç kəs onları anlamır. Hər şeyə tərs tepki verirlər. Biraz söz söhbətli dönəmdir. Yəni bu dönəmdə biraz bir-birlərinin belə deyim də anlasalar ondan sonra 7 ildən sonra yaxşı olur. Belə bir deyim də var. Xanımlar olur aqressiv. Yaxşı da onsuzdur düz. Yəni sonra hər şey yıxılır kişilərin boynuna ki, sən elədin, sən. Xanımlar aqressiv olur. Aqressiv eləyən səbəb olur da. Yox, səbəb. Ona səbəb lazım aqressiv eləyir. Ona səbəb lazım deyil. Sadəcə belə bir şey var ki, o ailə qurandan sonra ya bir-bir başa düşməlisən sən. Nədəsə biri od olanda biri su olur deyirlər. Elə olmalıdır. Yoxsa o qışqırdı, mən qışqırdım. Nə olur bunun axırı? Ya, evet. O düzdür. Ona xanımlar görə, aqressiv olur. Yola ver gülə-gülə. Hə, yaxşı olur ki, o da axır ya oğlan, ya bəy, ya xanım deyib-deyib axır yorulacaq. Görəcək, elə budur da sakitçilik. Bəs insan o qədər səbirli olmalı ki, bəli, yola verməyə bacarsın. Olmuraq bəzən yola vermək. Səbir artıq yığılırsan. Hara əslində kimi? Xanımlar bəylərə hər zaman başa düşür. Sadəcə olaraq bəylər xanımlara sadəcə belə deyim də dünyaya uşaq gətirəndən sonra ki, o xanımlar biraz aqressiv olur. Sadəcə bəylər bir o zaman da xanımları başa düşsünlər. Ondan sonra xanımlar ömrü boyu başa düşürlər bəyləri. Cəhum ömrü razı deyil anəsə. Sizin fikirlərinizlə. Yox, xanım deyir ki, yəni uşaq dünyaya gələndən sonra başlanır. Yəni yığdıqlarını sonra burnundan gətirir də belə çıxır insanı. Yox, insan biz siz necədir? Bəs xaricdə belə bir anlayış var. Qrajdanski brak deyirlər. Onu o nə üçündür? Yəni bizdə nişandır belə götürsək o. Yəni nişanlanırlar 1 il, 2 il bunlar görüşürlər, bir-birini tanıyırlar. Görürlər ki, bu 2 ildə, 3 ildə bunlar bir-birini yaxşı başa düşür, hər şey əladır. Ondan sonra evlənirlər. Bu o deməkdir. Bizdə necə eləyirlər? Məsəl üçün, hə bu filan kəsin oğludur, filan kəsin kızıdır. Verirəm bunu sənə gələ. Getdin, bunlar görüşdülər, evləndilər. Hə, ya qəşəng qızdır, qəşəng oğlandı. Ondan sonra problemlər başlayır evdə ki, o çatmır, bu çatmır. Ona da insan dözəcəksə əgər o həmin o problemlərə. Yəni bu gün var, sabah yoxdur. Ya sabah bu gün yoxdur, sabah olacaq. Ondan da yaxşısı olacaq. Buna dözmək lazım. Dözmədinsə onda o ailə dağılacaq. Orada dıq-dıq olacaq. Hər adam dözmür. İstəyirəm. Əslində xaricdə də belədir. Yəni o insan psixologiyasıdır. Doğuşdan sonra təkcə Azərbaycanda deyil, dünyanın hər bir yerində belədir. Sadəcə olaraq xarici ölkələrdə ən yaxın qonşu ölkələri belə deyə bilərik. Hamiləlik dövründə meditasiyalara gedirlər, hətta öz həyat yoldaşları ilə bir yerdə və doğuşdan sonra hər bir ananın artıq xəstəxanaya özünün özəl olaraq psixoloqu gəlir. Hətta Türkiyədə belə belədir ki, uşaq dünyaya gətirdi, artıq ananın psixoloqu hazırdır yanında. Türkiyədə yəni ona görə bizdə Türkiyədə qan eynidir də bu. Yox, qandan getmir söhbət burada. Sistemdən gedir söhbət də, yəni. Yox, indiyənə kimi mən üzr istəyirəm. Yəni çünki bilirlər ki, artıq ananın psixiatr olmayıb, psixoloq olmayıb. Bax, bizim dədə babamızla düzdür. Hamısı da əla 80-90-100 yaşına kimi yaşayıblar. Çünki niyə? 8-9-da uşaqlar olur. Ay, son. Hə, heç kis orada nə psixoloq olub orada, nə bir şey. Yəni, sizə görə demirəm. Yəni, deyirsinizə belə, şimdi gedirsən, ailəvi oturursan, psixoloq sənə söhbət edir. Bu lazımdır. İndiki düşüncələrdə lazımdır. Bəli, amma əvvəl belə olmayı baxır. Onu axtarıb tapmaq lazımdır ki, əvvəl niyə yox idi, indi niyə var? Əvvəl ünsiyyət var idi, ailə daxilində ünsiyyət var idi və ailə fərdlərinin sayı çox idi, paylaşmaq və bölüşmək var idi. İndi insanlar bir-birindən paylaşıb bölüşmürlər və ailə fərdlərinin sayı da azdır. Mən onu deyəcəkdim ki, insanlar ünsiyyət qururdular bir-birinlə, danışırdılar. İndi sosial şəbəkədən bir-birinin şəklini görür, telefonla zəng eləyir, təbrik eləyir. Heç üz-üzə gəlmir, deyir, baxın görün. Siz necədir? Evdə problem olursa məsəl üçün və yaxud evdə deməyək də, qızla oğlan arasında problem varsa, burada necədir? Mən belə düşünürəm, ya bu mənim fikrimdir. Nəsə məndən nəsə bir narazıçılıq varsa, gəl oturaq söhbət eləyək. Bunun yolunu tapaq. Oturursan, söhbət eləyirsən, qoş eləyirsən, o səni başa düşürsən, o başa düşürsən ki, hə, gələn dəfə bu təkrar olmasın da, yəni aramızda söz söhbət olmaz. Bir var belə. Bu həll olunan məsələ. Bir də var ki, bu çoxsa xanımlar eləyir bunu. Yox, yəni indi deyəcəm, biləcəksiniz nə edirəm də. Oğlanla, əri ilə və yaxud nişanlısı ilə nəsə bir arasında söz olur. Sosial şəbəkədə status yazır. Bu
belə oldu. Buna nə məsləhət görə bilərsiniz? Orada da başlayırlar döşəməyə. Ne, necə olur? O rəfiqələr başlayır buna yazmağa ora, bu kızın rəfiqələri. Biz sənə deyirdik, bu belədir, bu belədir. Sonra bunlar evlənir, yaxşı olur, həmən rəfiqələr atır. Allah sizi xoşbəxt edir. Biz həmişə deyirdik ki, sizdə hər şey yaxşı olur. Ona görə də, Ceyhun bəy, ən nifrət elədiyim şey həyatda öz şəxsi həyatımı ortalığa çıxartmaq. Mənim bəli. Həyat yoldaşım səhnədə olmasaydı, əgər o da public person olmasaydı, bugünkü gün biz heç vaxt toyumuzu belə aşkar etməzdik. Çünki şəxsi həyat gizlənməlidir. Mənim fikrim budur ki, indi belə sevmirəm. Yəni məndən olsa mən çox PR qazanaram bu toyla falan. Ay bütün günü paylaşaram. Baxsaz sosial şəbəkələrimdə 2 dənə video var toyla bağlı. Bir dənə dahinin ifa etdiyi mahnıdır. Vəssalam. Yəni ikiniz də üzdəsiz, show biznesdəsiz deyə siz biz, onu yəni, bunu gizlədə bilməzdik. Onsuz da yəni biz bilirsiniz ki, hələ evdə məsəl üçün evdəkilərimiz bilirdi. Dost danışa deməmişdik. Gedib restoran danışmışıq. Oradan çıxanda bizim saytlardan birindən məzəng gəldi ki, düzdür ki, 28 fevral toyumuzdur. Dedim, kim dedi sənə? Sizə paylaşıram. 28 fevraldır mənim kişi toy olub. Cəhun bəy də təzə ailə quruma, bir il olar. Hə? Bir ildir bəli. Mən də heç kisə, məsəl üçün, heç bir jurnalist heç kis bilmirdi mənim toyumdur. Yəni, bilənlər var idi, dostlarım, yaxın dostlarım, hansılar ki, qonaq dəvət eləmişdim, amma belə çəkilsə. Sabahsın bir duyurdum ki, şeylərdə, saytlarda, şəbəkələrdə yazıblar. Allah hər ikinizi xoş gəlsin. Zat şəkillərinə can qoyub dedim, amma bula kim verib sizə? Pardon, bizim məndə yoxdur ya şəkillər. Düzdür. Allah hər ikinizi xoşbəxt eləsin. Olmayanlarımıza da qismət olsun inşallah. Xuraman xanımın gözləyirik və reklamlar. Ayrılırıq reklamlar. Təşəkkürlər Dairə, çox sağ ol gözəl ifa üçün. Çox təşəkkür. Mən istəyirəm elə evlilikdən söhbət düşmüşkən bir dənə də sual verim. Evlilik yaxşıdır, yoxsa subayalıq? Mənim üçün? Aha. Böyük bir dəyişiklik görmürəm çünki. Niyə görmürlər? Yəni doğublar da nə dəyişiklik görsün. Yəni doğrudan da biz dahinlə səhər tezdən, fərq nədir? Səhər tezdən mən durdum, dahin oyanmasan gəlirəm səni götürürəm, gedirik studiyaya, oradan gedirik efirə. Dərdə evdə deyirsən. Oradan gedirik çıxışa.
Artık böyle, artık zeng vurmuram, belə oyadıram ki, dur bizim işlerimiz var, gedməliyik. Bəs salam, yani ne fark, bilirsiniz, belki neye göre boşanmalar falan var, hamı çox belə ciddiləşdirir ki, evləndilər, üzüy falan. Yani bu üzüydü de, bu xoşbəxtli bir rəmzidir, bu insan sənin həyat yoldaşında, onun böyük bir statusu, necə baş salam, bundan qorxmaq lazım deyil, bunu belə kabusa, ucusu çevirmək lazım deyil, yani normal bir şeydir yani. İki insan beraberdir, hoşbaktılar. Razısınız. Niye güldünüz? Biz yani evli olanda da hoşbaktırız, boy olanda da hoşbaktırız. Necə ki, məsəl üçün deyirlər ki, kimse varlı olanda hoşbakt olacak, pulu yoxdur deyə hoşbakt deyil. Mən kasıb da olsam hoşbaktım, varlı da olsam hoşbaktım, subay da olsam hoşbaktım, evli de olsam hoşbaktım. Əsas odur ki, canımız sağ olsun və içimizdəki o huzur olsun. Varlı insan elə varlılar var ki, məsəl üçün o var dövlətin heç ara xərcləyə bilmir. Ay sağ olun. Yəni, qalıb evinde harda bilmir bu pulu. Ürək istəyəni eləyə bilmir. Bunun arası da xoşbəxtçilik. Yani, kasıb deyəndə ki, yani insan ki o ki hər gün nəsə ürəyin istədiyini eləyə bilirsə, yani imkanı çatan qədər o xoşbəxt elə o insandır. O var dövlətlə xoşbəxtliyi olmur. O yenə də deyirəm o gələcəyi bir fikirləşib ailə qurursansa, hə, onda nə sevgi var, nə məhəbbət var, onlar hər öz həyatın yaşayır orada. Orada hər öz həyatın yaşayır. Yəni ki, sən mənə deyim, mən sənə deyim, hər şeyin var, hər şey yaxşıdır, hə, şey, mənə deyim, mən öz həyatımı yaşayırım, sən öz həyatını yaşayırım, o ailə deyil artıq. Təbii ki. Yəni orada elə şeylər də var da, yəni ki, həm də bir şey də var ki, o başına vırırlar insanın. Hə, qaxınc. Bunu mən elədim sənin üçün, sən mənim hesabıma belə oldun, o ailə döyür artıq, nə bilim, nə demək olar ona? Xanım cavab versin. Psixologumuzun sən cavabı var Günlar xanım. Yox. Bir de, belə psixolog bir... mənim burada. Belə bir deyim də var da, mən bu sualı həm Dariyə, həm də Ceyhun Bey'i ünvanlandıram. O deyirlər, ha, sevgi, evliliği sevgini öldürür. Bu nə dərəcədə düzgündür? Yox, o insanlar ki, o dözümü səbri olmayan insanlar var ki, hansılar ki, evlilikdən sonra bir sınaqdır da, Allah da Allah sənə bir sınağa çəkir ki, bəzi şeyləri çıxardır qabağa, sən ondan keçəcəksənsə, sən ömür boyu xoşbəxt olacaq. Adam var ki, dözmür ona. Onda da başlayırlar ki, hə, bu belə, bu belə, bir-birinə dava, haiküza, sevgi qalmır, onda hə. Amma insanın səbri varsa, niyə də yox? Səbir. Biraz bundan öncə Ceyhun Bey bir söz dedi. Bir insanları ki tanış edirlər, deyir, bu sən bundan evlənəcəksən, bu səndən evlənəcək. Onlarda olur sevgi. Belə bir tanışdıqlarda, haçan ki ailələr evləndir, onlarda da sevgi olur. Biz sizcə baxır, ay nə gözəl oğlandı, sevdim onu. Günə ən uzağı bir saat görüşürlər, haradasa oturub çay içirlər və siz bir saat günə hər kəs bir-birimizi görsə, biz hamımız qüsursuzuq, biz mükəmməliyik. Çünki bir saat nə var ki, kimsə yola verməyə, canım mənim. Amma o bir saatdan sonra artıq insan xasiyyətini başlayır göstərmək ki, mən bundan xoşum gəlmir, ondan xoşum gəlmir. Ona görə də biz bugün ayın 23-üdürsə, bizim toyumuzun hələ bir aylıq tamam olmayıb. Yəni bizdə cəmi bir aydır deyə, ona görə bizim hələ tezdir evliliyə sevgimiz öldürsün. Amma düşünürəm gələcəkdə də öldürməyəcək. Çünki biz bir-birimizi çox yaxşı tanıyırdıq. Biz bilirdik kimlə evlənirik. Mən bilirdim və o bilirdi. Hər xasiyyətimizlə, hər bir mənfimizlə. Biz yol yoldaş olmuşuq dəfələrlə sizin verilişinizdə. 2 il ərzində, yenə deyirəm, səhərdən axşama kimi bərabər idi və bugünkü gün... Artıq bir-birinizi çox gözəl tanıyırsınız. Mən onun hər bir xasiyyətini bilirəm, eləcə də o. Artıq mən anam belə nəsə deyəndə o görür ki, o bilir, hiss edir ki, mənim xoşum gəlmir buna, amma anama bildirmirəm. Çünki o mənim həyatdakı dostum olub. Sonradan həyat yoldaşım olub. Ona görə o mənə çox gözəl tanıyır. Sonra sevgiyə çevrilir. Təbii ki də dost, iş yoldaşı. Bir eyni maraqlarımız olubdur, eyni mahnılar üzərində işləmişik. Ondan sonra isə həyat yoldaşı olub. Xoşbəxt olsunlar. Amin, amin. Nə gözəl, nə gözəl cütlüydü, hə Ceyhun Bey? Çox gözəl. Çox gözəldir, birinci özü yaxşı hissiləmir. Burada olmasa da. Allah var. Dahin özü burada olmasa da, Dahin də çox yaxşı insandır, çox yaxşı da tanıyıram. Gələn efirdə mütləq bir yerdə gəlin, ha. İnşallah. Toydan sonra istəməzdim ilk dəfə olaraq tək çıxasan efirə, amma bilirik özünü yaxşı hiss eləmədi, onun üçün gəlmədi. Söz vermişdi gələcəkdə, hə. Heç yoxdur. İnşallah növbəti efirlərimizdə sizi bərabər gözləyirik. Mən istəyirəm biraz Xurama səninlə danışım. Ümumiyyətlə elə bir rol varmı? Heç vaxt o rolu qəbul etmərsən, oynamarsan. Valla belə deyim də, deyir, böyük loxma ye, böyük danışma. Bizim ölkəmizdə yəni bir aktrisa üçün bir kriter var. Onun dışına çıxmaq olmur.
Yəni o çərçivədən çıxmamaq şərti ilə fərq eləmir mənim üçün. Nədir sənin üçün o çərçivə? Hə, açıq danışaq, hə. Belə deyək də, yəni xarici filmlərdə olan bəzi səhnələr var ki, açıq-saçıq səhnələr, çəkilməsi. Yəni bizdə olmayıb seriallarımızda, ya filmlərimizdə o qədər olmayıb. Bilmirəm, yəni son dönəmlərdə bəlkə filmlərdə hansındasa var. Mən qəbul eləməmişəm və oynamamışam da, bundan sonra da oynamaram. Hə, deməli, amma təklif olunub sənə. Hə? Təbii ki. Hmm. Ümumiyyətlə, sənə oynadığın rollardan bugün, yəni razısan, qane edir sənə təklif olunan rollar? Təbii ki. Hə, nəsə, amma biraz tərəddüdlü dedin ona. Yəni, belə deyim də, bizdə bir balaca senari qıtlığı var. Ümumiyyətlə götürdükdə çatışmayan çox şeylərimiz var. Yenə o da gəlir, maliyyənin başında dayanır. Bayaq dediyimiz söhbətə dəyir. Bəli, bəli. Yəni, gözəl qrimyor gətirmək üçün, qrimyora yaxşı pul verməlisən ki, o qrimyor otursun, aktyorun qrimini eləsin, gözəl görsənməsi üçün, kamera üçün qrim önəmlidir, geyim önəmlidir. Yəni, aktyor oyununun, yəni 50-50-yə deyək də, 50-sinə aktyor oyunu verirsə, 50-sini də tamamlamalıdır. Yəni, aktyor özünü öldürsün. Yəni, tək aktyorluq deyil axı. Filmə də baxanda deyirlər ki, məsəl üçün, aktyor oyunu çox yaxşıdır, amma film bərbatdır və ya serial bərbatdır. Senari bir köpüklüydür. Yəni, nə bilim, aktyorun makyajı bu nədir? Bərbat gündədir. Hər şeydə birini yəni, saxtarlar. Yəni, dəfələrlə biz rastlaşmışıq ki, yəni, normal məni həyatda görən xanımlar, efirdə məni gör, həyatda gör biri. Ay, bala, sən efirdə nə boydasan? O nə qrimli səhə eləyirlər. İndi mən neyini, may xala, mən nə qrim eləyiblər odur da. Real həyatda mən məsəl üçün qrimdən istifadə eləmirəm. Yəni necə var? Bəzi vaxtda heç tanımırlar ki, səs timbrindən tanıyırlar ki, a, bu xanımdır, hə. Ay qızım, bəs mən səni elə səsindən tanıdım. Yəni insanların fikirləri fərqlidir. Yəni deyirəm, hər şey maliyyənin başında dayanır. Hə, deməli, amma sənin də çərçivələrin var. Hər rolda qəbul etmirsən. Yox. Gülnar xanım, biz bayaq danışdıq uşaqlarda stresdən imtihan qabağı. Bu valideynlərə tövsiyələr nə ola bilər ki, yəni o stresə düşməsin uşaqlar? Valideynlərə məsləhətimiz imtihan qabağı övladlarımıza, tələbələrimizə. Onların özlərinin içində zaten bir stresləri var. Çünki imtihan qabağıdır, 9-cu sinirlər, 11-ci sinirlər imtihan verəcək. Onların işlərində zaten bir stresləri var. Yəni siz onların üstünə yükləməyin. Yəni, ən azından birinci ana olaraq, bir ata olaraq övladını düşünsün, övladını itirmək qorxusunu düşünsün, ondan sonra onun təhsilini ondan tələb eləsin. İnanın, o qədər, yəni o səviyyə gəlib çıxan tələbələrimiz var ki, imtihanın balını gözləyir ki, cavab çıxsın, ondan sonra öz həyatına bir yön versin. Ona görə uşaqların tələbələrinin üstünə düşməsinlər ki, ay bu qədər bal yığ, filankəsin uşağı bu qədər bal yığdı, sən də bu qədər bal yığmalısan. Buna mütləq şəkildə önəm versinlər. Əgər özləri uşaqla düzgün ünsiyyətə girə bilmirlərsə, ola bilər ki, ata özü də gərgin ola bilər. Yəni, gərginlikdən özü də bilməz ki, övladına necə ünsiyyətə girər. Birinci növbədə otursunlar, övladlarla eyni boy səviyyəsində olmalıdırlar ünsiyyətə girdikləri zaman. Yəni, uşaq oturubsa, ata-ana ayaq üstə ondan danışmamalıdır və yaxud da uşaq ayaq üstə isə ana-ata ondan oturan yerdə danışmamalıdır və yaxud da yol gedən yerdə danışmamalıdır. Mütləq şəkildə bir-birlərinin gözünün içinə baxsınlar, sakit bir vəziyyətdə baxsınlar və özləri üçün bir ailə terapiyası deyim də, belə eləyim, ailə şəklində, bir toplu şəkildə otursunlar, bölüşsünlər, dərdləşsinlər bunu. Özləri eləyə bilmirlərsə psixoloqa müraciət eləsinlər. Əsla və əsla kiminənsə müqayisə eləməsinlər. Çünki bu uşaq üçün çox böyük travmadır, kiminənsə müqayisə olması. Yəni biz özümüz belə böyük. Bizi kimsə kiminənsə müqayisə eləsə bizim necə xətrimizə dəyər ki? Yəni sual verər ki, onun öz cavab verər ki, onun öz yeri, mənim öz yerim. Düşünməyək ki, o uşaqdır. Uşaq olsa da o bunu bizdən iki qat düşünür. Ki, anam, atam məni kimdənsə müqayisə edir və uşaq dəyərsiz olduğunu hiss edir, önəmsiz olduğunu hiss edir və imtihana getdiyi zamanda test suallarını düşünmür, ananın, atanın ona dediyi şuur altında bütün o qalan sözləri düşünür. Yəni, fikri onun yanında qalır, fikrini testinə cavablandıra bilmir yəni. Mütləq şəkildə otursunlar, danışsınlar ki, həyat bundan ibarət deyil, həyat davam eləyir. Yəni, yaxşı nəticə də ola bilər, pis nəticə də ola bilər, pis nəticə olsa da biz sənin arxandayıq, biz sənə dayağıq, hər şeyin bir çıxış yolu var. Bir, yəni, bir ana kimi, bir ata kimi burada mən psixoloji yəni, bir söhbət eləmək istəmirəm, bir dəstək versinlər və
övladlarımıza demək istəyirəm ki, əgər streslidirlərsə imtihan zamanı, mütləq şəkildə imtihandan o stresini atmaq üçün, bu həyatda da belədir, insan özünə stresi atmaq üçün, bir depresiyadan çıxmaq üçün, insan bir acı, ağrı hiss eləyəndə bu depresiyadan həmən çıxır, belə deyim. Uşaqlarımıza onu demək istəyirəm, gördülər, həyəcanlıdırlar. Sağ əlindən işləyirlərsə, keçsinlər sol əlindən, yəni testlər gələnə qədər bir şeylər yazsınlar və yaxud da sola xaydılarsa, sağ əlindən bir şeylər yazsınlar. Yəni, biraz o stres o azaldır. Sonra ağrını hiss eləsinlər. Mütləq, əlin bu hissəsində insana ağrı verən bir yerdir. Əgər çox stresliyirlərsə, tərliyirlərsə, həyəcanlıdırlarsa, danışa bilmirlərsə, nə edirlərini bilmirlərsə, əlin bu hissəsi çox ağrı verir. Və ağrı və yaxud da ki, bu şəkildə sıxsınlar həmin anda imtahan vaxtı, yəni test cavablar gəlir. Stresdən azad olacaqlar, hə? Həyəcandan. Həyəcandan. Çünki baxın hər dəfə bu misalı çəkirəm mən uşaqlarımıza da və həmin düşünürlər bu haqqda. Deyirəm ki, düşünün ki, bir itmi, yəni nəmi sizin arxanızca qaçır və siz qaçırsınız, qorxudan qaçırsınız, itin qorxusundan. Amma ayağınıza bir dəmir mi batdı, bir mıx mı batdı, nə bilim, tikan mı batdı, iti unudursunuz, qorxunu unudursunuz, əyilib ağrıyan hissəni tutursunuz, düzmü? Bu da belədir. Yəni, ağrını hiss eləsinlər burada çox gözəl də işə yarayır. Ağrını hiss eləsinlər və həmən o beyin sanki donur, siz də yoxlaya bilərsiniz, beyin sanki bir saniyəlik donur və insan sanki bir ürəyində bir ağrı kimi, bir ağrılıq kimi bir his gəlir insana və o stresi insan unudur. Yəni, o nəyə ki düşünürdü, şura altında ki, nə ki həyəcanı var idi, onu düşünmə dayanır həmin anda və insan bir keçid deyim də belə testlərinə keçid eləyə bilir. Çox maraqlıdır, metoddur, maraqlı metoddur, xoşuma gəlmir. İnsan da var ki, deyər ki, ağrı bir yandan, bu test bir yandan, bu necə olacaq? O mənim. Siz yoxlayın, yaxşı olacaq. Çox maraqlı danışırsınız Gülnar xanım. Bəli, əziz valideynlər, imtihan ərəfəsidir. Siz də evladlarınızla biraz diqqətli olun. Danışmağı belə deyim də bacarın. Əgər bacarmırsınızsa, yönləndirin Saidiqə Tədris və Psixoloji İnkişaf Mərkəzlərinə. Orada peşəkar psixoloqlar var. Özləri yenə yönləndirəcəklər, yoluna qoyacaqlar. Ceyhun bəy, indi sizdən gözəl bir ifa alaq. Шаги я слышу снова в тишине И знаю, милая, что ты идешь ко мне И эту радость нежно в сердце я храню Ты знаешь, милая, как я тебя люблю В твоих глазах я вижу снова огоньки И верю, сбудутся надежды и мечты И в этой роще мы останемся с тобой И я скажу тебе, люблю тебя, друг мой Yeah.
Dairi geldi sənə. Mənim sənə bir az suallarım var. Mən istəyirəm suallarımı ünvanlandırım, ama sən anında da cevap ver. Düşünmə. Getdi. Göründü, mən bayaqdan düşünüb danışıram. Belə şeylər baş verir. Göründü, düşünmədim danışsam ne olacaq. Dairi üçün natamam qalan nədir? Natamam. Uşaqlıq. Qısqancılığı sevginin bir hissəsi hesab etmək olar? Qısqancılıq zəiflik və psixoloji normal bir şey deyil qısqancılıq. Sevgiyə heç bir aidiyyət olmayan bir hissdir. Maraqlı gəldi. Bu mövzunu danışarıq biraz sonra. Bu mənim fikrimdir də. Bir qadını nə xoşbəxt edə bilər? Onu sevən insan. Sevilmək. Həyatında hansı günün silinməyini istəyərdin? Həyatımda çox şükürlər olsun ki, hələ ki elə bir gün olmayıbdır. Nə gözəl. Xoşbəxtliyin tərifini de. Nəyini? Xoşbəxtliyin tərifini. Yəni, xoşbəxtliyin anlamı nədir sənin üçün? Xoşbəxtlik yaşadığımız anlardır, hansılar ki. 24 saat xoşbəxt olmur heç kim, amma xoşbəxtlik can sağlığıdır əsas. Sevdiyin insanların yanında olmağıdır və belə deyim, mehribançılıq, söz söhbətsiz, belə deyim, qalmaqalsız bir həyat və mühit. İnsanlarda nəyi sevmirsən? Nasəmimiliyi. Yeganə sevmədiyim, qəbul etmədiyim bir hissdir. Sevgi uğruna edəcəyin üç şey. Sevgi uğruna edəcəyim üç şey. Sevgi uğrunda nəinki üç şey, hər bir şey. Nə lazım olsa hər bir şey etməyə hazıram. Kimdənsə imtina eləyərəm, sənətdən gedərəm. Yox, nə ailəmlə, nə sənətimdən gedən deyiləm, imtina eləyən deyiləm. Bunlar mənim üçün müqəddəsdir. Qalan hər bir şey. Yəni, lazım olsa sevgi üçün maşın sürmərəm. Ay da, bu olmaz hep elə. Çox böyük bir addım da. Geyim tərzimi dəyişərəm sevgiyə görə. Amma səhnədən gedməzsiniz. Heç vaxt. Niyə gedim axı mən? Səhnədən vaxtilə gedmişəm 5-6 il. Gördünüz də nə oldu axı? Əsla dost ola bilməyəcəyim bir tip. Dediyim kimi, o kiminənsə xoşu gəlməyə elə bir şey şərait yaradan ki, güya ürəyə gedir. Nasəmimilik. Həyat özünü sənə hansı rəngdə təqdim edib? Çəhrayı. Xəyallarda olan qız. Çəhrayıdır, hər bir şey çox gözəldir və hər zaman da gözəl idi. 30 ildir artıq davam edir. Nə gözəl. Çəhrayı bir həyat. Çəhrayı hansı rəngdə? Rozu. Darinin olmazsa olmazı. Sənəti. Maraqlıdır. Sevgidə uduzmusuz yoxsa udumusuz nə vaxtsa? Nə vaxtını qurdalamayaq da, yəni. Nasıl da indi burada yoxdur. Hal-hazırda udumuşam, çox udumuşam. Sizin üçün kimdən bir də olmayacaq? Ailə üzvlərimdən birindən. Gizli istedadın? Saç ustalığını bacarıram. Bəli. Bilmirdi onu, maraqlıdır. Zamanında öyrənmişəm. Dari çox üzüldüyündə neyinir? Üzüləndə. Kədərli olanda. Ağlayır, dərhal ağlamağa başlayır. Çox qorxduğunda? Qorxduğunda hücum edir. Nifrət edəndə ignor edir. Utandığında? Utandığında xəcalət çəkir, içini yiyir. Əsəbləşəndə? Bunu dağıdır, öldürür hər şeyi. Və birinə aşiq olanda? Evlənir. Gözəl, əla cavab idi. Təşəkkür edirəm. Sualın dərsini başa düşmürdüm, amma okey də. Ya, səmiyyətinə inanaraqdan bu sualları sənə ünvanlandırdım, maraqlı cavabları verdin. Amma bir dənə o qısqancılıq məsələsinə qayıtmaq istəyirəm ki, niyə sevginin bir hissəsi hesab etmək istəmirsən və ya Mən heç kimi xətrinə dəymək istəmirəm. Bəlkə bizə baxan tamaşaçılardan qısqanc xanımlar var və yaxud qısqanc bəylər var. Amma mənim fikrimcə, normal insan qısqanmamalıdır. Bu mənim fikrimdir. Bu sevgidə, ay mən səni o qədər çox sevirəm ki, bu qədər qısqanıram. Bu sadəcə sözlərdir. Bilirəm, orada çay gəlir mən. Çay gəlir. Mən Ceyhunu sağlı ünvanlandıracam, amma bayaqdan Ceyhun çay istəyir. Çay deyil, kofeymiş. Kofe daha gözəldir. Daha gözəldir. Mən gətirəyim, mən özüm gətirərəm. Gördüm, Ceyhun müəllim əziyyət çəkir. Bayramınız mübarək bir hədiyə edir. Siz çay istədik. Dediniz, biz kofe təşkil etdik. Səhər səhərdir. Allah qəbul eləsin, hər mən niyyətlə veririz. O, Türk işdə özdə, yoxsa Amerikanın.
Buyurun. Geçenki kafenizi nuş ede ede bizim suallarımızı cevablandırın. Ceyhun Bey, ben, o kıskançlık mevzusuna. Ha, kıskançlık mevzusu sizde. İnsan özüne güvenmezse. Kuraman götürün, götürün. Ben rahat ol. O bayakçı konaklığı yazmadı işte evi. Buyurun. İnsan özünə güvənmirsə, o qısqanclıq ondan irəli gəlir. Yəni, öz seçiminə güvənmirsə, özünə güvənmir, özündə arxayın döyürsə. Belə bir şey var, insan bu xanımı və yaxud bu bəyi seçib, ailə qurubsa, o, onu qısqanmağa başlayırsa, onda ya o ona öz seçiminə inanımı yoxdur da o insanın. Eğer bunu seçmişsiniz, ailə qurmuşsanız, demək inanıb qurmuşsan ailəni. Eğer sen onu kıskanırsanız, her dəqiqədə yoxlayırsanız, demək sən birinci növbədə öz seçiminə və seçdiyin insana və özünə güvənin yoxdur ki, sən bunu kıskanırsan. O böyle rahat yaşadı özün üçün də. Bizim, özür istəyirəm, toy videolarımızın altında bütün xanımlar yazırdılar ki, belə bəy, belə bəy. Bir nəfər yazmırdı ki, belə gözəl xanım, hamı bəydən danışırdı. Mən bir damcı belə qısqanmadım. Çünki mən əminəm bu insana. Mən əminəm ki, bu mənim həyat yoldaşımdır. Kimsə orada nəsə yazırsa. Amma düşünürəm ki, başqa bir xanım olsaydı mənim yerimdə, bu dəqiqə dəli olmuşdu ki, aa, qızlar yazır, xanımların xoşu gəlir. Yəni, bu insan səhnədədir, bu insan sənətçidir. Bunu anlayıram, başa düşürəm. Deməli, qısqancı deyilsən, onu? Qətiyyən. Lazım deyir, onu o qədər özümdən əminəm ki, bəlkə. Yaxşı bir xüsusiyyət. Amma mən düşünürəm ki, amma sevgi olan yerdə qısqancılıq olmalıdır. Siz düşünməyin də. Mən düşüncəm budur. İzo xanım, onlar da fərqlidir. Bayaqları xanım dedi ki, biz bütün günü bir yerdəyik. Səhər dururuq, iştalca gedirik, bir yerdə oluruq. Xanımın rahatlığı ona görədir. Yəni, bəy bütün günü demək olar ki, gözün qabağında. Bir yanındadır və gözün qabağında. Təbii ki, xanım evdar xanımdırsa və bəy müğənnidirsə, burada qısqancılıq ola bilər. Çünki bu bir itirmə qorxusu ola bilər. Bu da təbii ki, psixoloji bir problemdir. Onun aldığı streslərdən irəli gələn bir şeydir. Hər xanım itirmə qorxusundan qısqancılıq yaşaya bilər. Sadəcə olaraq o dediyi özümə əminəm. Əslində, burada əminlik var nəyə? Onun bəyinin həmişə onun yanında olmasına. Yəni, arxayındakı yanında bitirmə qorxusu yoxdur. Yox, ona görə deyil. Yox, elə döyür. O, mən deyim sizə də necədir. Bir insan, məsəl üçün, mən özümü götürüm də. Əgər məni itirməyə qorxursa evdə, mən deyirəm ki, mənə bu lazım döyür də, məsəl üçün. Lazım olsaydı, mən ailə qurmazdım, elə yaşayırdım da özüm üçün, sakin, dinç qulağım, yaşayırdım. Amma sizin deməyiniz deyil ki, o insan psixologiyasıdır. Yox, o insan psixologiyasıdır. Bəs insan da onu başa düşməlidir ki, bayarı səninlə ailə qurubsa, bu insan səni iləndir də artıq. Yox, hər kəs eyni düşüncədə deyil axı. Bəzi, yanında olma belə qısqananlar var. Ona görə də verilişin əvvəlinə evdə olan problemlər ona görə də başlayır. Yo, dediyimlərim zaten 100% insanlara aid deyil. Təbii ki, burada çıxanlar da var, anlayanlar da var, əmin olanlar da var. O əminliyi də təbii ki, xanımlara bəylər verir. Yəni, bəy xanıma əminlik verirsə, güvən verirsə, nə qədər uzaq məsafədə olursa olsun, onu hiss elətdirirsə, təbii ki, burada heç bir problem olmur. Amma... Olur. Olur. Demək ki, nəyisə düz hiss elətdirmirsiniz. Yo, məndən söhbət gedmir, ümumiyyətlə var elə. Mən insan tanıyıram ki, bu insan... Elə bir ki, nə bilim, qadın olan məclisdə əyləşmir. Amma bunun evində hər dəfə problem var. Burada artıq psixoloji bir problem var. Bəs o da var da. Bu insan bilir, yox, evdəki də bilir ki, bu belə döyür. Yəni ki, bu əyləşmir, xanımlarla əl-ələ görüşmür, belə üzüm fıradır. İstər-istəməz onu... İnanmır onu. O artıq tamam başqa problemdir. Bu insan amma bunu eləməz. Doğramalıdır özün ki, mənə inanmalısın. Bu arada dahi mənə öldürəcək. Amma baxın, siz dedinizə bütün günü bir yerdədilər. Ona görə mən də Türkanda dairədə. Yəni, belə əməliyi var. Amma əslində biz doğrudum da ikimiz bərabəri də bütün günü. Dahində qısqanclıq var. Aşırı dərəcədə var. Çox maraqlıdır ki, necə olur? Yəni, bütün günü bir yerdəyiksə. İnan məsələsi deyil, o mənə inanır. Sadəcə bilmirəm. Məncə də sevgi var, sevgi. Mən belə düşünürəm. Sevgi olan yerdə qısqancılığı mütləq olmalıdır. Bu, yəni, belə görmüşük də. Belə görmüşük, yəni. Bu, belə baş görməmişik də. Yəni, görmüşük, dıq-dıq-dıq-dıq-dıq-dıq-dıq. Hələ fərqli aspektdən görür, öz düşüncə tərzində görür, ailə... Sən də necə doğramayın? Məncə qısqanc yox, mən diqqətsizliyini sevmərəm. Mən diqqətli olmağı sevirəm, çünki mən özüm diqqətliyəm.
Diqqət edirsə, mən o adamın işini bilirəmsə, yəni mən 7-24 onun dalınca düşüb izləməm nəyə yarar? O istəmək eləmək istədiyiniz onsuz eləyəcək, heç ruhunu da duymayacaq. Bəli. Yəni onu izləməyə əhəmiyyət yoxdur. Amma kim nə deyir desin, qısqanlıq insanın özündən asılı olan bir şey deyil. O insanı vicdanı ilə baş-başa buraxın, o özü nəticə çıxaracaq. Onda gec olacaq. Olmayacaq. Yəni çıxarmasa da demək ki, çıxarmayacaq. Onun qanında, qabında nə varsa elə də davam edəcək. Elə də davam edəcək. Çox maraqlı. Yaxşı olar. Hə, söhbətimiz gedir, maraqlı mövzu açılır ha, amma bilmirəm nədənsə bu gün mövzular maraqlı-maraqlı. Hər şeyə toxunuruq. Günlər xanım, istəyirəm biraz bayaq danışdığımız mövzuya qayıdaq, çünki yavaş-yavaş sona doğru gedirik. Uşaqlara tövsiyələrdən, hə, tələbələrə belə deyim, abituriyentlərə. Onda son olaraq yekunlaşdırım. Aha, bəli. Tələbələrimizə məsləhət, girdilər imtahana, birinci növbədə nəfəs alıb versinlər. İlk öncə onu deyim, imtahana girməmişdən qabaq çalışsınlar şirniyyat yeməsinlər. Çünki şirniyyat, şirin şey, qanda xolesterinin miqdarını qaldırır. Xolesterinin miqdarı qalxdığı zaman insanda bir hiperaktivlik oyanır və təbii ki, hiperaktivlik də diqqət yayınlığına gətirib çıxardır. Yəni, imtahandan qabaq çalışmasınlar ki, mamalar yedizdirir, biz görmüşük uşaqlarını yedizdirir. Ye, sonra gir ki, düşünürlər ki, imtahana gedəcəksən, daha yaxşı olur. Əslində, bu belə deyil, yəni, çalışdırsınlar ki, yəni, xolesterinin miqdarı qalxmasın ki, hiperaktivlik oyanmasın və diqqət yayınlığı olmasın uşaqda. Və imtahana girdilər, nəfəslərini alsınlar, bir 3 dəfə, 4 dəfə, 5 dəfə nəfəs alsınlar, versinlər, özlərini sakitləşdirsinlər. Başqa bir məsləhət verə bilərəm ki, mütləq nəyi yaxşı bilirlərsə, hansı fənni yaxşı bilirlərsə, ilk öncə oradan başlasınlar. Adətən bizim valideynlərimiz uşaqlara deyir ki, nəyi bilmirsənsə birinci onun üstündə çalış ki, vaxtın çox olsun. Amma əslində bu belə deyil. Çünki uşaq bilmədiyi bir şeydə, məsələn, deyirlər ki, riyaziyyat çox vaxt aparır, birinci riyaziyyatdan başla. Amma bu əslində belə deyil. Uşaq nəyi bilirsə, birinci onu işləməlidir. Çünki bildiyi şeyi etdikcə bu ona bir daxilən bir rahatlıq verəcək, ruh rahatlığı verəcək. Amma bilmədiyi bir şeydən başlayarsa, təbii ki, bu onda bir stres yaradacaq və bildiyi şeydə də stres də ola bilər. Uşaqlara bu qədər məsləhət verə bilərəm. Başqa həftənin 6 günü Qara-Qarayev filialımızda oluruq və yenə də onu demək istəyirəm. Həftənin bazar günləri artıq Sabirabaddayam, Sabirabad klinikasındayam. Həftənin bazar günü hər kəsi orada gözləyirəm və ona gəltirib yenə də çıxartmaq istəyirəm ki, Türk millətinin belə deyim, milli idman növüdür, Alpaqot idman növü və tədris mərkəzimizdə bunu artıq fəaliyyətə başladıq. Hər kəsi gözləyirəm. Nə gözəl, nə gözəl. Bəli, mütləq üz tutun Sadiq ol tədris və psixoloji mərkəzinə. Bugün sizinlə çox maraqlı idi, həqiqətən. Bir də son olaraq soruşum, kofeyi bəyəndiniz, ya necə Cəyim bəy? Allah, Allah. Ramin bəyə təşəkkürümüz var bu kofey üçün. Allah qəbul edir. Hə, içim boş, Allah sizdə ki, bilirsiniz. Davam eləyib gətirə bilər ay yenisini. Hə, zəhmət. Belə çox sağ ol, Cəyim bəy. Gəldiniz, o dəyərli vaxtınızı ayırdınız. Siz sağ olun dəvətə görə, çox sağ olun. Təşəkkür edirik, Dairə, çox sağ ol, əzizim. Mən təşəkkür edirəm dəvətiniz üçün. Düşünürəm ki, gələn dəfə dəvət edəndə artıq dahilinlə bərabər gələcək. O dəvətinizi gözləyəcək. Allah sizi də xoşbəxt eləsin. İnşallah bir ömür boyu birlikdə olun. Bəli, növbət efirdə dahim və dairə birlikdə sizi gözləyirik. Xuraman, buyur. Mənə təşəkkür edirəm dəvətiniz üçün minnətdaram. Gözəl həmkarlarla, gözəl qonaqlarla bir arada və gözəl söhbət oldu. Bəli, hə. Maraqlı bir efir keçdi. Buyurun Gülnar xanım. Sağ olun, mən də təşəkkür edirəm. Mən təşəkkür edirəm hər birinizə. Sonda Ceyhun Bey'dən gözəl bir ifa alacaq. Amma qeyd edim ki, verilişimizin sponsoru Medaura Klinikasının peşəkar həkimi Dr. İlqar Alışıv və Sadiq Ol Tədris və Psixoloji İnkişaf Mərkəzinin rəhbəri Dr. Günlar Əzimovada. Təşəkkürüm var hər iki sponsorumuza. Sağ olun, salamat qalın. Gedirik ki, növbəti gündə sizin evlərinizin qonağı olmaq üçün yenidən hazırlanaq. Sağ olun, salamat qalın Ceyhun Bey. Buyurun. Gözəl bir ifanızı təqdim edin. Biz də dinləyək.